Səxavət bəy, xoş gördünüz. Axşamınız xeyir, Qurban müəllim. Axirətiniz xeyir olsun. Deməli, əziz vətənlər, Səxavət Maşiyev oldasın soyadınız. Maşiyev Sənanın soyadıdır. Mənim soyadım İbiş oldu. Bir dəqiqə. Səxavət İbişov? Bəli. Niyə bəlkə yazmamışsınız adınızı, soyadınızı? İbişov. Sənan Maşiyevin atası, eləmi? Bəli. Sənan Maşiyevin atası. Sahib bəylə qoşuldu. Əsən vətənlər, deməli, bugün çox sürpriz bir proqramımız olacaq sizin üçün. İlk dəfədir ki, bizim efirdə deməli, həbs olunanlar, işkəncə verənlərdən biri çıxış edir, öz mövqeyini ifadə edəcək. Buna görə də mən sahib kərməyə minnətdarım, sahib bəy məhkəmələrdə iştirak edir. Orada da onlar bilirlər ki, sahib bəy bu proseslərdə əvvəlcədən var, müəyyən işlər görür. Yaxınlaşırlar sahib bəyə. Çıxıb efirdə artıq danışmaq vaxtıdır. Lazımı məlumatları xalqa versinlər. Mən bundan əvvəl də demişdim, giriş sözü olaraq bir-iki dəqiqə deyəcəm. Səxavət bəy, bəlkə də indi bizim əvvəlki mövqeyimizi eşitməyi bilmir. Əsl vətənlər, əgər yadınızdadırsa, mən hələ bu prosesdə başlayandan 2-3 ay sonra, yəni 2021-ci ilin mart, aprel, may ayıydı, demişəm bu barədə. Dostuna, öz hərbi xidmət yoldaşına, nə bilim, tələbə yoldaşına işkəncə verməyə məcbur edilməyin özü işkəncənin bir növüdür. Başqasına istəmədən işkəncə verməyə məcbur edilmənin özü işkəncədir. Yəni zərər çəkmişdi bu adam əslində. Çox təəssüf ki, vaxtında bu adamlar məni duymadılar, işitmədilər. Əksinə, Hikmət Həsənovu müdafiə qalxdılar Elçin Əliyev kimi, başqaları kimi. Çox təəssüf. Mən dəfələrlə mesaj verdim buradan ki, qardaşlar. Axı sən, indi bax, Səxavət kişi uşaq göndərib də, sənə anadan cinəkə doğulmayıb ki, onu göndərmişdi orduya ki, vətəni qorusun. Sən onu kim məcbur elədi? Hansı metodlarını məcbur elədilər ki, Sənan Maşiyev öz əskər yoldaşına, öz döyüşdə, səngərdə olan qardaşına qarşı belə amansızlıq eləsin. Axı onu anası belə doğmayıbdı. Axı onu orduya bu niyyətlə göndərməmişdilər. Bu və ya digər məsələlərlə bağlı bugün söhbəti sahib kərimdə aparacaq. Fəxrəddin bəy, mən üzr istəyirəm. Siz tələsmirsə gözləyin. İşiniz varsa çıxada bilərsiniz. Qonaqlarımız danışandan sonra, oldu mu Səxavət bəy, sonra söz sizə verəcəm. Sahib bəy, xoş gördük. Buyurun, söz sizdə. Xoş gördük. Axşamınız xeyir. Ramazan ayı münasibəti ilə Azərbaycan xalqını, Azərbaycan ailəsini, hər birinizi təbrik edirəm. Tanrıdan arzu edirəm ki, bu ay xalqımıza, ölkəmizə, dövlətimizə xoşbəxtlik və firavanlıq gətirsin. Sizi ayrıca ad gününüz münasibəti ilə Qurban bəy təbrik edirəm. Bugün 2 aprelsin doğum gününüzdür. Və bugün həm də 2 aprel, bilirsiniz ki, 2016-cı ildə məlum aprel döyüşlərinin başlandığı gündür. Hansı döyüşlər ki, Tərtər cinayətinə aparan yolun həm də başlanğıcıdır. Tərtər işi ilə bağlı ictimai təhqiqat Azər Freedom efirində başlayarkən biz bu işi müxtəlif istiqamətlərdə təhlillərini dinlədik, çoxlu sayda şahid ifadələri dinlədik. Bu işlə bağlı bütün hətta dövlət qurumlarının da münasibətlərini, deputatların və s. Umumən Azər Freedom ailəsində və Azərbaycan xalqında bütövlükdə hal-hazırda ictimai fikirdə əslində şuurlarda əsas gündəm olan, amma müxtəlif formada bu gündəmi dəyişib onu alt gündəm eləmək cəhdləri var. Bütün bunlara baxmayaraq, bütün Azərbaycan xalqı da ağlı başında olan hər adam da bilir ki, Tərtər işi Azərbaycan siyasətinin, geosiyasətinin, region siyasətinin, Azərbaycan xalqının, Azərbaycan insanının bir nömrəli gündəmidir və gündəmi olmalıdır.
bir nömrəli gündəmlə bağlı onu arxa plana keçirməklərinə baxmayaraq, ağlı başında olan hər bir adam bilir ki, tərtər işi həm də milli sistem problemində açar məsələdir. Tərtər işi həll olunacaqsa Azərbaycan xalqına... Mən söz istəyirəm bir dəqiqə. Dostlar, deməli, mən söhbət pəncərəsində izləyirəm. Baxın, həbs olunanların, yəni işkəncə verənlərin, valideynləri və ya özləri bu ləyəqəsi namussuz adamları ifşa etməmələri üçün Xanlar Vəliyevləri, İşmət Həsənovları, Maz Barxudarovları burada hücum edirlər, zərət çəkmişlərin, işkəncə verənlərin, bunların valideyni əleyhinə kobud ifadələr göstərdilər ki, bu adamla danışmasınlar. Baxın, bütün bunlar hamısı Xanlar Vəliyevdən İşmət Həsənovun oyunlarıdır. Amma keçməyəcək. Mən burada nəzarətçilərə xahiş edirəm. Kim qonaqlarımız haqqında söyüş təhqir yox ha, güldən ağır söz desə, dərhal blokluyu xahiş edirəm. Səhəbə davam edin, buyurun. Təşəkkür, mən də müraciət edirəm tamaşaçılara. Bugün burada çox önəmli məsələyə toxunulacaq, önəmli müzakirədir, dönüm nöqtəsidir. Bu məhz 2 aprel günü, bu simvolikdir, təsadüfən deyil, həm də ona görə də tamaşaçılar diqqətlə prosesi dinləsinlər. Hansı hədəflər burada qoyulacaq, onun müzakirəsini dinləsinlər. Səxavət müəllimi diqqətlə dinləsinlər, Qurban bəyin rəylərini dinləsinlər və bundan sonra biz bundan sonra verəcəyimiz qərarları ağılla başla müzakirələyək. Nəhayət xalq olaraq siyasəti ağıllı həyata keçirməyə öyrənək. Bir, tərtər işi ilə bağlı aparılan ictimai təhqiqat bizə göstərdi ki, tərtər işində xarici xüsusi xidmət orqanları Azərbaycan ordusunun müdafiə və həmlə qabiliyyətini sıradan çıxartmaq üçün onun içərisində diversiya əməliyyatı həyata keçirilmiş. Xüsusi əməliyyat həyata keçirilmiş, kəşfiyyat əməliyyatı həyata keçirilmişdir. Və bunun nəticəsində bilinən 14 nəfər, bilinən 1000-dən çox, 2000-ə yaxın işgəncə görən, 10 minlərlə zərər çəkən insan bilinir ki, bu prosesdə zərbə alıb müxtəlif formalarda xalqın ordusunu, üstəgəl təkcə ordusunu yox, həm də bu işgəncə bilirsiniz ki, onun mülkə ayağı var, çoxlu sayda bizim zərər çəkənlərimizin yaxınlarına müxtəlif təsirlər olmuş. Bu prosesdə bələdiyyələrdən tut da, polis orqanlarından tut da, bütün dövlət qurumları əl-ələ bir şəbəkə işləmişdir. Biz bunu Azər Freedom efirində sübut eləmişik. Bu birinci məsələ. İkinci məsələ. Proses bildiniz, yeni istintak qrupu yarandı və həbslər oldu. O həbslər ki, 2018-ci ildə həbs eləmişdilər. Kimləri? Aşağı rütbəli zabit gizir heyətini. İndi burada müzakirə edirik. Əgər ordunun içərisində bir hərbi hissədə, ordunun istənilən strukturunda, cəbhə bölgəsində generallar varsa və bu generallar əmir verirsə, Maxe kimdir ki, general olan yerdə əmir icra eləməsin, gizir kimdir, leytinat kimdir, mayor kimdir, hətta polkovnik kimdir ki, əmri icra eləməsin. Və üstəlik, elə bir abhava yaradılır ki, həm siyasi ayağın vasitəsilə, media ayağın vasitəsilə, ictimai rəydə ki, hətta Azərbaycan xalqı da böyük əksəriyyət alt şuurunda inanmağa başlayır ki, doğrudan da ordunun içində böyük bir xain şəbəkə var və onları öldürəni öldürürlər, cəzalandıranı cəzalandırırlar. Dörd dövlət qurumu, hüquq mühafizə qurumu bəyanatla, bircə bəyanatla çıxış eləyib, dövlətin zirvəsi iradəsini ortaya qoyub, belə bir prosesdən gedir söhbət. Və nəticədə nə baş verir? Əslində, ikinci altını cızlasa məsələndən ibarətdir ki, həmən qurum, həmən şəbəkə, xalqın, vətənpərvər, döyüşən, millətin arxası olmayan vəzifədə, hansısa formada başqa əlaqələrlə, əslində kəşfiyyata bağlı olmayan millətin evlatları işgəncəyə məruz qalır, dəyənək kimi kim iştirak eləyir, yenə millətin balaları, arxasında heç kim olmayan millətin evlatları, döyüşən balaları. Onlar da döyüşüblər, onlar da döyüşüblər. Vaqif Bəygil, rəhmətli Elçin, Ruslan, bunlar da döyüşüb, amma Sənan Maşiyev də döyüşüb. Sənan Maşiyevlə bağlı
erməni xəbər saytlarında nə cür diversiya əməliyyatı həyata keçirdikləri, düşməni nə cür zərərsizləşdirdikləri, hansı sahələri partladıb, sıradan çıxardıb və nəhayət hətta onun həbs olunması ilə bağlı da məlumatlar var. Erməni mənbələrində bu məlumatlar belə gedir ki, deməli, həmən o qrup güya hansısa formada bir qrup yazır ki, güya orada diversiya əməliyyatı eləyərkən qaydaları pozduğuna görə, bir qrup yazır ki, xəyanət elədiyinə görə və yaxud Rusiya kəşfiyyatına bağlı olduğuna görə. Yəni, biləsiniz ki, bugün məhkəmə prosesi başlayıb, İstintaq birinci qrupun məhkəməsinə başlayıb və ictimaiyyədəki müzakirələri də dinləyirsiniz. Məsələ açıqdır. Azərbaycan cəmiyyəti bilməlidir ki, xalqın evlatları xalqın evlatlarının əli ilə xalqın evlatlarını dəyənəyə çevirib, qanunsuz əmri icra etməyə məcbur edilib, işkəncəyə məruz qalıbdır. İndi yenidən 2018-ci ildə bu generallar həbsdən kənarda qalır və aşağı rütbəli zabit, gizir, heyəti, maxir həbs olunur. Onlar həbs müddətində vətən müharibəsi başlayır, müraciət edirlər Ali Baş Komandana, döyüşə getməklə bağlı. Onlar gedirlər döyüşə, döyüşdə iştirak edirlər. Müharibə bitir. 2021-ci ildə yenidən bizim buradakı Azər Freedom Efirindəki ictimai kampaniya başlayır və onun məntiqi nəticəsi olaraq dekabr aksiyası olur və ardınca 19 dekabrda istintaq qrupu yaradılır. Bütün cəmiyyət, bizlər, hər kəs artıq generalitetin, mən onu umumi adlandırıram onların hər birini, Hikmət Həsənov, Xanlar Vəliyev, Nəzməddin Sadıqov, Zakir Həsənov və digər generallar. Hamısı birlikdə ümumən generalitet buradadır. Hər kəsə aydındır ki, bunu bu generalitet törədib. Burada qanunsuz əmri icra eləyəndə, həyata keçirəndə qanunsuz əmri icra eləməyə məcbur eləyəndə, sonraki məhkəmə proseslərində qanunsuz hökum çıxardan da işkəncəni verəndə bu generalitetdir. Günahkar bunlardır. Amma yenə kimlər həbs olundu ikinci istintaq qrupunda da? Yenə xalqın balaları. Mən hesab eləyirəm ki, mənə olan müraciətlər, məndən qabaq bu zərər çəkən deyək ki, əslində biz elan elədik, Qurban bəy də burada dedi, qanunsuz əmri icra etməyə məcbur etmənin özü işgəncədir. Ardınca buna görə iki dəfə həbs olunma da artıq bir işgəncədir. Deməli, biz əgər qarşı tərəf bugün həbs olunanlar axıra qədər bugün nümunə olaraq Sənan Maşeyevin atası Səxavət müəllim bu efirə çıxıb, digərləri də efirə çıxmağa hazırdır. Onlar səmimi olaraq çıxıb deyəcəklər ki, necə bizimlə fərdi söhbətlərdə deyirlər ki, bu işi biz kimi törədək, bu hərbi hissənin, bu korpusun generalı Hikmət Həsənovdur. Burada generallar var, Müdafiə Nazirliyinin generalları burada iştirak edib və bizim evlatlarımız həm də eşidir ki, televiziyadan 4 dövlət qurumu, hüquq mühafizə qurumu bəyanat verib ki, ordunun içərisində xain var. Mən xain bilə bilərəm, plus mənə bunu əmri tapşıran, icra elə deyən generallardır, başımın üstündə yanımda dayanan hərbi prokurorluqdur, hüququn işləməsi deyə bir proses yoxdur, hüquq işlətməli olan hərbi prokurorluq özü də müşahidə eləyir, məndən tələb eləyir ki, o işkəncəni ver. Bu mənada bizim bu insanlarımıza da artıq işkəncə görən deyə bilərik. Əgər səmimi olaraq bu həbs olunanlar aşağı rütbəli, hətta mən onu Vüsal Ələskərova qədər məhkəmədəki son çıxışından çıxış eləyərək o ümidi saxlayıb generalitetlə digər bizim xalqımızın balalarını ayırırıq. Onlar da səmimi olaraq valide ananın yanında əyləşirlər. O məhkəmələrdə birgə iştirak eləyirlər. Səmimi şəkildə onlara həm birinci həbs dönəmində, həm ikinci həbs dönəmində hansı formada hərbi prokurorluq, prokurorluq, istintaq, Hikmət Həsənov, digər ordu zabitləri, hansı şimdikləndirici təşkilatlar, susmaq müqabilində nə, danışmaq olmaz, hansı efirə çıxmaq olmaz, sizi hansı formada yüngül cəza ilə canınızı qurtaracaq və s. və s. və s. nələr var bunu səmimi deyib, o zaman Azər Freedom ailəsi də, Azərbaycan xalqı da bu bizim bu həb hal-hazırda həbs olunan insanlarımızı işkəncə görən kimi qələmə alır və biz heç bir fərq qoymayacaq, deyək ki, oradakı zərər çəkən bizim insanlarımızla, 192 nəfər kimi tanınıb, başda valide xala olmaqla, bu həbs olunan generala kimi,
söhbət generala kimi gelir. Çünki general ayrıca bir vəzifədir. General olan yerdə hər şey dayanır. General almaq üçün millətə bağlı, dövlətə bağlı olmalısan. Generalın səhv etmə haqqı yoxdur. Generaldan gələn əmir, polkovnikdən gələn əmir arasında və ya mayordan gələn əmir arasında həm hüquqi baxımdan fərq var, həm də sosial psixoloji baxımdan fərq var. O elə bir titul. Ona belə generalları ayırırıq. Bu prosesdən yerdə qalan hər kəs bizim gözümüzdə olur, zərər çəkən, işgəncə görən. Və mən inanıram ki, bugün ilk dəfə efirə çıxan Səxavət müəllim bu abhavanı, həm Qurban bəyin rəyini, həm mənim söylədiyim bu rəydən çıxış eləyərək Qurban bəyinlə birlikdə səmimi, mən də lazım olanda o müdaxilələrimi eləyəcəm, suallarımı verəcəm. İlk olaraq oradan başlayaq. Səxavət bəy, xoş gəlmişsiniz efirə. Mən sizə təşəkkür edirəm cəsarətinizə görə və mən burada danışdığım sözü sizin də sizinlə özünüz iştirak eləməsəz də biz sizinlə virtual görüşmüşük. Amma üz-üzə görüşdüyümüz digər həm oğlunuzla, həm Elçin Əliyevin, həm digər deyək ki, hal-hazırda həbs olunan Maxev və Gizir və zabitlərin valideynlərindən söhbətində nə danışmışam, necə demişəm, onu da bu şəkildə burada dedim. Sizlərin də təbii mənə dedikləriniz var. Mən bir daha Azər Freedom ailəsinə istənilən fikirdə bəzən yanlış anlaşıla bilər. Burada bu müzakirədə ola bilər hansısa formada dəqiqləşməyə ehtiyac olar. Rəyləri yazmağa tələsməyin. Rəyləri saxlayaq sona, yekun rəyimizə. Və Səxavət müəllim, mən ilk olaraq belə bir təklif edirəm ki, Azər Freedom efirində bu aylar ərzində təbii ki, sizin həm efirdən uzaq qalmağınız, həm işgəncə görənlər və öldürülənlərin yaxınları ilə olan münasibətlər sisteminizdə zaman-zaman hansısa problemlər olub, 2018-ci ildə məhkəmə çəkişmələri olub, orada bir müəyyən narazılıqlar, qarşıdurmaları olub. Ümumən həm oğlunuz, həm sizlər haqqında buradan bəzən haqlı, bəzən haqsız olaraq çox kəskin ifadələr səslənibdir sizin haqqınızda. Amma Azərbaycan insanı mən hesab edirəm ki, siyasi bacarıqları olmasa da, ictimai bacarıqları olmasa da, amma yekunda ən azı bu Azər Freedom fəal təbəqəsi ayrıca bir qrup olaraq ağı qaradan seçməyi bacarır, səmimi müstəvini qiymətləndirməyi bacarır və ilk olaraq mən elə gəlir ki, Səxavət bəy, elə oradan başlamaq lazımdır. Bir kərə bir barışıq kimi ilk olaraq bir müzakirə üçün ən azı bir bu barışıq müstəvisində gələn yolda ilkin olaraq siz bir qarşılıqlı olaraq, çünki bu baş verən prosesdə nə cürdür? Mən sizinlə söhbətinizdə də dedim, doğrudur, sizlərin uşaqlarını birbaşa deyən yoxdur ki, konkret məni bunlar öldürdü. Amma ansa formada bilinən məsələlər var ki, şahid ifadələr var ki, müəyyən məcbur eləyiblər o qanunsuz əmrə, müəyyən insanlara zərbə vurulub, qanunsuz azadlıqdan məhrum edilib. Bütün hallarda bir təhqirlər olub, söyüşlər olub. Bunların hamısı üçün bir üzrxahlıqla başlamağa ehtiyac var ki, bizim gedəcəyimiz böyük yol, ki bu uzun bir çətin yoldur, bu yol uğurlu başlasın və buyurun, sizi dinləyirik. Sahib müəllim, sizi də, Qurban müəllimə də salamlayıram. Çox sağ olun, diqqətlə qulaq astım dediklərinizə. Hamısı başa düşürəm və mən ilk öncə Validə xanımı demək istəyirəm ki, Validə xanım, bəli, onun yerinə mən özümü də qoyuram, başa düşürəm onun da vəziyyətin. Amma Qurban müəllim bəyək dedi, çox sağ olun. Bunları biz buradan əsgəriyə göndərəndə göndərməmişdik. Get başqa işlərlə məşğul. Ya, gedin dövlətə qulluq eləyin, vətənə qulluq eləyin. Bunlar da xüsusi təyinatlı bir qüvvənin uşaqları idilər. Oradan göndərmişlər, gəlmişlər tərtərdə dövlətimiz ziyan çəkməsin, eləməsin deyin, getməsinlər xarici ölkələrə. Orada hazırlıqları bunlar aparsınlar. Bunlar artıq o kursları keçmişdilər, eləmişlər. Bunların haqqında çox şey danışmaq olar. Mən vaxtı nəzərə alaraq bircə şey deyə bilərəm ki, biz
bayaq siz de dediniz ki, Qurban müəllim de dedi ki, belə, amma valla biz heç kəsdən heç nə almamışıq, nə də almaq fikrində deyilik. Bizim fikrimiz ancaq və ancaq bu uşaqların oradan qurtarmasıdır, çıxmasıdır. Çünki Qurban müəllim de bayaq dedi, siz de dediniz ki, bunlar da zərər çəkmiş uşaqlardılar. Bunları mən keçən səfər ki, çıxışımda Qurban müəllim dedi, valla sahib müəllim, mən yenə deyirəm, bunlar kimi idilər ki, bunlar təhtər hadisəsi yaradalar. Bunlar bir gizir, əmrə tabi adamdır. Bunları nə gəlir? Anlat müəllim, özür istəyirəm. Biz o mərhələni keçmişik, onun izahını Qurban bəy də verib, siz də vermişsiniz. Mən sizə bəli, konkret sual verəm indi. Siz... Buyur. Siz konkret olarak bu cinayetin açılmasında, çok özür istedim Qurban Bey, bu cinayetin açılmasında təkcə evlatlarınızın çıxması yok. Sizin evlatlarınızın çıxması bizim bu məsələdə yanlış anlamayın, dəvədə qulaq da deyil. O kadar kiçikdir bu məsələnin maştabında. Sizin məqsədiniz olmalıdır, o zaman burada səmimi mühit olacaq. Sizin məqsədiniz olmalıdır, əsil cinayetçilerin, generalitetin ifşası. Siz bu generalitetin ifşası yolunda zərər çəkənlərle, ictimai kampaniya aparan bu komandayla həmrəy olub iş görmək istəyirsiniz yoxsa yox? Bu konkret sual. Əlbəttə istəyirik, istəyirik, mütləq. Onda buyurun Qurban bəy. Bir dəqiqə özür istəyirəm. Kənarların ifşası vəzifəsi səhabət şahid deyil. Onun belə bir vəzifəsi yoxdur. Ondan da yoxşa heç kəs tələb eləmir. Qətiyyən. Dövlət var, müdaxilə edir, özləri bilərlər. Səxavə ki, öz övladı ilə bağlı, bildikləri danışsın. Bəs tamam, başqa işlə lazım deyil. Suallarınızı mən deyirəm də, mən deyirəm ki, bizim uşaq bu müharibənin içində böyüyüb. Füzuli rayonunun Babı kəndindən başlayıb müharibə. Bu körpəliyindən bunu 93-cü ildə bunun 5-6 yaşı var idi. Bu görürdü bunu. Bu 2001-ci ildə orduya gedəndə artıq düşmənə qarşımında böyük bir nifrət yaranıb getmişdi. Bu uşaq, bayaq mən dedim, axı bunun hüquq təhsili olsaydı, verilən əmri bu etiraz eləyərdi, getməzdi. Bu əmrə tabi adamdır. Əmri veriblər gedib. Bu da deyir. Deyir ki, mənə əmri verən mənim qrup komandirimdir. Deyir ki, silahını götür gedirik əməliyyata. İndi bu qrup komandirinə əmri general verirmi? Xanlar Vəliyev verir, yoxsa hikmət verir? Bu nə bilsin ki, buna kim verir? Qaldı bu uşağın vəziyyətinə, uşaq dövlətinə, vətəninə, torpağına bağlı bir uşaqdır. Özdə 20 il günə gün qulluq elədi bu. Müharibəyə getdi. O boyda kəşfiyyatları elədi. Bunun hamısında bu iştirak eləyib. Bu yazıqdır axı bunun bu zəhməti. Bu uşağın bu düşdüyü durumun dövlət də ondan sonra o birisi də başa düşməlidir. Bəs belə şey olar bu qalıb ortalıqda aparı salıqlar içəri indi səhər deyəcəklər ki, gəl bunun, nə bilim, övladı, ged əsgərliyə, ged filan elə. Bəs belə şey olmaz axı. Bu balalar acından ölür. Nə pensiyasını verdilər, nə döyüşüb veteranlığını verdilər. Yaxşı, bu orada miniyə düşəndə, sülməramlarla görüşə gedəndə ölsəydi, onda kimi tutacaqdı bu dövlət? Kimi mühakimə eləyəcəkdi? Öldüyüdən gələk şəxsən verəcəklər. Bu olmaz axı belə. Valla, mən sizin dediğinizle ikəlli razıyam, qoşunla mən də o kampaniya, qrupa nə deyirsiniz, mən də onunla razıyam, eləyirəm ki, təki bu uşaqlar günahsız yerə gedib tutulmasınlar, yazıqdır bunlar. Və bunlar dövlətə 20 il qulluq elədilər ki, səhər çıxacaq dövlət bunlara pensiya verəcək, bunun veteranlığı verəcək, buna ev verəcək, yeşik verəcək və bu 20 il o dərədə, bu dərədə balaların o üzr istəyirəm 1000 dəfə, o it balasının ağzında yana bənə daşıyan kimi daşıdılar ki, dövlətə qulluq elədilər ki, gəlsinlər bu günlər bu vəziyyədə düşsünlər. Və bunu eləyənlər bəli, çıxıb qavağa bir o hərbiçi şərəfi deyilən, bir zabit şərəfi deyilən şərəf var. Çıxıb deməlidir ki, qardaş, bunu əmri mən vermişəm. Təpəsinə də bir güllə vurmalıdır ki, bunu mən eləmişəm. Bunun günahı nədir bu gedibsədə? Bunun hüquq təhsili olsaydı, heç getməzdi də ora.
Mən bilmirəm vallahi nə qayırım, mən neyniyim. Biz artıq istəyirik yığışaq bucam mən bunun balalarını özüm götürüm, keçim çıxım gedim ayrı dövlətə. Nə bilim, gedim özüm o binanın üstünə atım yer öldürüm. Səxavət ki, onlar mı sual verim sizə? Siz bilirsiniz mi ki, siz uşağınız adam öldürüb? Xəbəriniz var bundan sizə? Bizim uşaqlar adam öldürmüyüb, qurban müəllimmiş. Onlar adam öldürmüyüblər. O sizin övladınız sizə yalan danışar. Necə? Sizin övladınız sizə yalan danışar ki, mən ata mən falan şey eləmişəm. O adam öldürmüyüb onu. Orada mən demirəm kimisə vurmayıb. Bunlar özdə günahsız yerə çorra aparılıb. Orada altı qurum işləyib. Daxili İşlər Nazirliyinin mühafizə şöbəsi var. Niyə gedib orada mühafizəni təşkil eləmirdi? Onlar kurs seçmişlər. Aparıb hərbiçini qoyur ora. Ki sən burada mühafizə təşkil elə. Səxavət kişi, uşağının sizə ümumiyyətlə danışıbdı o hadisələr necə olub, onu kim cəlb edib, kim ona əmir verib, orada Hikmət Həsənov... Xeyr, deməyib. Bircə mən onu bilirəm ki, buna əmir verən bunun qrup komandiridir. Silahını götür, gedək, götürüb gedib. Tam buna general eş, siz də heç inanmazsınız ki, general gəlsin, deyək ki, Xanlar Vəliyev ya kimsə gəlsin, gizirə desin ki, sən get bu işi gör günə. General o, generalın gizirin arasında o boyda məsafə var. General gəlib ona söz deyər. Sizin uşağa kim göstəriş verir? Onun qrup komandiri. Bu qrup adı yoxdur bu adamın. Bəyətdə 10 dəfə deyirsən, adı yoxdur bunun. Qrup komandiri də, o deyir, Ruslan, ondan böyüyü, o Fuat tutulub indi içərdədir. Onlar göstəriş verir də, qrup komandiri odur. Bu adam danışmağa çıxıb, yoxsa başa çıxmadı. Nəyə çıxı anlamadım, Mekrə? Qurban bəy, biz axı əvvəldən dedik ki, bu məsələlərdə biz burada müzakirədə çalışacaq ki, səbirlə bir-birimizi dinləyək və ümumi istiqamətləri də müəyyənləşdirə bilək. Yəni, Səxavət müəllim. Yəni, görək, danışmaq istəmir, ona görə vaxt. Məsələ belədir. Məsələ belədir. Siz əgər deyirsiniz ki, onun komandiri, qrup komandiri əmir verib, Hikmət Həsənov və ya Xanlar Vəliyev gəlib əmir verən deyildi, onda tamaşaçılarda da, Qurban bəydə də belə bir fikir formalaşır ki, zaten qarşı tərəfin fikri də ondan ibarətdir ki, sizi bir-birinizdən əmir aldı, siz elədiniz və günahkar yeganəsizsiniz, general heç elə əmir verər deyə prinsipi ilə sizi qurbanlıq edəsiniz. Dinleyin xaç edin. Cəmiyyətin də gözünə külüfürsün. Siz nə zaman? Nə zaman? Necə ki, indi eyni məntiqlə validə xalada və yaxud digər zərər çəkən də deyə bilər ki, hədə bizim uşağı tutaq ki, vuran bir 5 adam, 6 adam, 10 adam, 15 adam həbs olunubdur. Amma nə deyir validəna? Validənanın oğlu geri qaydan deyil ki, sizin oğlunuz amma çıxacaq da çölə. İnşallah. Amma valide xalanın oğlu dirilən deyil ki, amma valide xala nə deyir? Deyir ki, mən bundan sonra bu tərtər işi vasitəsilə millətimin sistem problemi həll olunacaqsa, içindəki şəbəkə təmizlənəcəksə dövlət içərisində, mən deyəcəm ki, nə yaxşı mənim oğlum ölüb ki, elə bir işə vəsilə olub. İndi bu qədər... Sahib bəy, bir dəqiqə misal verim. Səxavət ki, sizin oğlunuz birinci dəfə həbs olunub nə vaxt? 2018-ci ildə? 17-ci ilin avqust ayında. 2017-ci avqustun ayında. Bəli. Məhkəmədə zərər çəkmişlərlə siz görüşmüsünüz? Bəli. Kimlərlə görüşdünüz? Validə xanımla, nə bilim, adlarını bilmirəm, amma o zərər çəkmişin birinin atası ilə. Zərər çəkmişlərə siz nə qədər pul ödəmişsiniz? Pul ödəmişik. Bəli, siz şəxsən. Əşi, pul nədir, zad nədir? Bizim pulumuz var, pul ödəyək. Dəqiq yadıca sanın xarş edirəm. Zərər çəkmişlərə pul vermişsiniz, yoxsa yox? Səxavət bəy, burada siz təsəvvür eləyin ki, ictimai istintaqdır. Qurban bəyin verdiyi suallara narahat olmadan, səmimi şəkildə, ola bilər ki, Qurban bəy bilir ki, verməsi, sualı verir. Mənim pulum var, verəm özdə. Haradan Allah mən o pulu verəm ki, məsələn? Allah sən, Səxavət ki, ölənlər var, rəhmət edəsin. Əslən vətənləri, işləsin. Səxavət İbişov, sənin maşının atasıdır. Deyir ki, 2017-ci də mənim oğlum həbs olunanda, mənim oğlumun məhkəməsində zərər çəkmiş kimi
tanınan ve iştirak eden adamlarıma heç birine mən pul verməmişəm. Mənim pulum var da pul verəm. Eşitdi samınız. Sağda ki, sizin xəbəriniz var mı ki, sizin adınızdan Babək Səmidli pul paylayıbdı zərəçəymişlərə? Qurban müəllim, bax, nəyə deyirsiniz and içim? Allaha, Peyğəmbərə, o balalarımın ölmüşünə mən heç kəsə nə pul almışam, nə heç kimə pul verməmişam. Mənim pulum var, mən kasıb bir adamam. Mənim evim eşiyim bu, deyə budur. Allah, mən heç nə istəmirəm ki, siz sadəcə səmimi cavab verin, vəsələm. Tam səmimi deyirəm, özümün ölmüşümə, balalarımın canı haqqı. Həşi, mənim pulum olsa mən aparıb özüm yeyərəm, bunu kiməsə niyə verirəm? Özü də mən lağayırmışam ki, mən kiməsə pul verəm. Bak, qanun belədir də. Məhkəmədə zərər çəkmiş kimi özü deyirsiniz ki, gördünüz adamlara, orada Validə xanım və başqaları olub zərər çəkmiş kimi. Zərər çəkmiş kimə deyirlər? Nə deməkdir zərər çəkmiş? Başa düşürəm, ne zərər çəkmiş? Zərər çəkmişə zərər dəyir. Zərər də pulla ifadə olunur. Bəzən müttəhəmlər, təqsirləndirilən şəxslər, cinayətkarlar zərər çəkmişlərə pul ödəyirlər. Siz dediniz ki, ödəməmisiniz siz. İndi mən ikinci sual verirəm. Deyirəm ki, siz bilirdinizmi ki, sizin adınızdan Babək Səmidli Rəvanə xanıma pul verib, Xavər xanıma pul verib, Validə xanıma pul təşkil edib, sizin adınızdan, Zərər Çəkmişlərin adından. Siz deyirəm, bunu eşitmişsiniz yoxsa yox? Qurban müəllim, indi siz deyirsiniz, indi eşidirəm. Bax, Allah haqqı, balalarımın canı haqqı, özümün ölmüşümə. Yox, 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 sizin elə... Sizin cavabınız mənə lazımdır. Kifayət bu cavab. İkincisi, birinci dəfə uşağınızın məhkəməsində 2017-ci ildə sizə nəvəd vermişdilər. Sizin mən bir çıxışınıza baxmışam. Efirdə var, onu saxlayıram mən. Orada deyirsiniz ki, elə əmin adları çəkəcəyim mən. Kim gəlib qapıma, kim mənə nəvəd verib. İndi, indi deməyə, hələ gəlməmiş ona. Xarş edirəm birinci məhkəmədə. Nə baş vermişdi? Sizə nə demişdilər? Qapıma gəlmişdi deməmişəm orada. Orada deyirəm ki, mən vaxt çatacaq, onda mənə təklif olunan təklifləri deyəcəm. Bəli, xarşə, mini buyurun. Deyin qoy xalq eşitsin, prezident eşitsin ki, bu alçaqlar nə ilə məşğuldular? Sizi də hansı vədlərlə alladıblar? Balansı da necə alladmışdılar? Birinci dəfə və ikinci dəfə. Buyurun. Yo, mənə prokuraturadan demişdilər ki, bizlə əməkdaşlıq eləyin, mən də dedim ki, eləmirəm mən. Nə də oxşağıma demirəm eləsin. Sizlə nə əməkdaşlıq eləyəcəm? Mənə o təklif olunmuşdu, mən onu deyirdim. Deyirdim ki, prokuraturada mənə təklif olunur ki, bizlə əməkdaşlıq eləyin. Uşağınıza da deyin eləsin, mən də uşağıma dedim. Uşağım ona dedi ki, mən gedim onlara nə deyim, deyim adam öldürmüşəm. Mən kimi öldürmüşəm ki, gedəm deyim ki, mən adam öldürmüşəm. İkinci dəfə iş təzələnəndə? Bəli. İkinci dəfə yox, birinci dəfə. O siftə tutulanda. Orada bir istintaq qrupunun rəhbəri var, Şöhrət Qəhrəmanov, zadı müstəntiqi. Onlar mənə demişlər ki, bizdən əməkdaşlıq eləyim, biz də dedik, qardaş, mən gedim oğluma nə deyim əməkdaşlıq eləyim. Deyim ki, abala, sən get deyən ki, mən adam öldürmüşəm, sonra da məni kimləsə düşmən elə, səhər də o gülləsin, götürsün, gəlsin, məni bilsin ki, sənin oğlun dedi də, mən bunu eləmişəm. Sən məni hara çəkirsən? Mən də haqqaz elədim, getmədim o. Dedim ki, mən onu deyə bilmərəm, nə uşağıma deyə bilmərəm. Mən nə yalanla nə deyim? Sahabə ki, siz müsəlmansınız. Bəli. Müsəlmansınız siz. Dininizdə. Bəli. Quran oxumusunuz siz. Evdə bu deyə göstərim, iki dənə Quranımız var. Yox, oxumusunuz yoxsa yox. Evdə son kitab olur. Oxuyuram, bəli. Boş vaxtda bir də oxuyası xarş edirəm. Quran-ı kərimdə Allah-u Teala. Deyir ki, ey müsəlman, ay insanlar, zorlunun zorundan, varlının varından qorxub, yalan danışmayın. Ədalətli şahid olun. Ya düzü danışın, bildiləriniz danışın. İkinci bir başqa ayədə deyir ki, ey insan, valideynlərin hətta əleyhinə olsa belə Allah şahid olun. Yox, indi sizin deməlisəm, mən yalan deyirəm, nəyisə. Qulaq olsun diqqətlə. Allaha inanırsınızsa, Allah bizə bunu deyir. Sizə əgər istintaq vaxtı, Şöhrət Qəhrəmanov deyibsə ki, əməkdaşlıq eləyək, nə deməkdir əməkdaşlıq? O deməkdir ki, bildiklərinizi danışın, kim nə inib deyin,
istintağın obyektiv getməsinə, sübutların əldə edilməsinə kömək eləyin ki, biz cəza məsələsində sizə kömək eləyək. Bu qanundur bu. Bu qanunun tələbidir. Yəni kim könüllü etiraf eləyir, bildiklərini deyir, istintaqla əməkdaşlıq eləyir, dövlət ona cəza məsələsində güzəşt eləyir. Və bugün bizim sizlə söhbətimizin məqsədi nədir? Mən istəyirəm burada bir anlaşılmazlıq olmasın deyə səmətənlə. Mən görürəm, yazılanlar, reaksiyadan mən görürəm. Biz o halda Sənan Məşayevi, Ruslan Mikhailov və başqalarını müdafiə eləyərik. Onlara hətta şərtiş verilməsini xahiş eləyərik. Bir halda ki, onlar səmimi olaraq göstərsinlər ki, onlar bu cinayəti könülləməyiblər. Onlar əmr qul olublar və onları qorxudublar. Onları şantaj eləyiblər. Hətta bizdə bir məlumat var da, bizim efirdə deyilibdir bu. Deyəsən, Ruslan Mikhailov deyilir, sənin başı bilmirəm hansısa, işkəncə verməkdən imtina eləyib, onun özünü döyüblər. Özlərə işkəncə verib, bir saat döyüb, sarıblar işkəncə görənlər arasına. Belə şeylər... Sən anı eləyiblər, döyüb sarıblar onların içinə. Sizin oğlunuzu? Bəli. Ha, görürsünüz. Yəni, bu deməkdir ki, sənin da insandır da, başa düşdür ki, görə bunu eləməsə, döyməsə, vurmasa, zorlamasa, lom soxmasa, bunun özünə bunu lom soxacaqlar. Və tək sənənə yox. Başqa bir nəfər də bizim efirdə rəsmən ifadə veriblər. Deyir, gətdi filan kəsi mənim üzümə qoydular, gözüm bağlı idi. Deyir, dedim ki, mən tanıdım onun səsindən. Ondan soruşun ki, mən xain olarım yoxsa yox. Soruşma, deyib yox. Deyib, bunu özünə aparın ora. Hikmət Həsənovun yanında olub, ha. Hikmət Həsənovun yanında olub, hikmət haqqı deyən, düzü deyən adamı deyib, onu özünə aparın. Məsələ beləncidir. Onu mən bilmirəm. Mən biləm ki, bu orada döyülənə su veribdir. Birini hələ xəstəxanaya aparıbdır. Onun üstündən buna cəza veriblər. Salıblar onların yanına. Bunu mən bilirəm. Amma tam bunu mən bilmirəm. Amma bunu hikmət deyib. Ona kim deyib? Mən nə bilim onu? Sizin uşağınız sizə deyəsindən danışmayıb. Hə? Orada nə baş veribdir? Bax, Qurban müəllim, mən o tez-tez anlayırsan yalan danışır. Mən tam səmimi bir adamam. Öz də şərəf və ləyaqətimi mən heç nəyə satmaram. Peyğəmbər haqqı, Allah haqqı, bax ölümdəki o Quran haqqı, heç nə danışmayayım mənə. Deyirəm, o müstəntil də mənə o sözü deyəndə mən ona dedim ki, abala, belə bir şey var. Dedi, ata, gedim mən nə deyim? Mən ondan əməkdaşlıq eləyəmək nəyə deyirlər? Gedim deyim ki, adam öldürmüşəm. Mən orada adam vurmamışam, adam öldürməmişam. Yalandan gedim deyim, yaxşı. Deyir ki, boyuna al, səni buraxacam. Hə, mən dedim, məni buraxdılar. Və səhər o adamla mən düşmən olaram axı, o da gələr, bizi öldürər. Hə, deməli, siz kiminəsə düşmən olmamaq üçün oğlunuza məsləhət görmüşsünüz ki, haqqı deməyin, kimisə qanı baxçır, eləmi? Haqqı deməyim, deməmişəm. O oğlum mənə deyir ki, mən kimisə vurmuşam, kimi öldürmüşam ki, mən gedəm deyəm bunu. Amma vurubdu. Sizin oğlunuz, o bir oğlunuz da etiraf edin, digər zərər çəkənlərdə, mən də sizlə söhbətdə, sizlə danışanda, sizin oğlunuz faktik olaraq orada işkəncə görənləri vurubdur. Bundan bağlı ona qarşı ifadə verən var və bu Azər Frido mefilində gedib. Materiallar burada saxlandı. Mən demirəm, o təmiz qurudur. Orada bu cəmisi 3 gün orada olub. Burada hər şey fakta var. Ayın bu 9-unda gəlib 30-ya. Bu 3 gündə, 4 gündə nə qədər adam döyə bilər? Nə qədər adam vura bilər? Bax, səxavət kişi. Qurban müəllim, mən özür istəyirəm bu fikri bir sualı verin. Bax, səxavət kişi, baxın. Bir, sizin oğlunuz faktik olaraq orada adam vurub. Geçən məhkəmədə də. Bir şapalaq vurmaq, bir təbii vurmaq, bu işkəncə vermək deyil ki. Mən ayrı şey deyirəm. Saad bəy. Sənan Məşayev adam öldürüb, adamı döyüb, adam ölübdür. Nə danışırsınız siz? Hələ üstəlik, bəli, onunla bağlı ifadə var. Ata deyir ki, oğlu mənə danışmayıb. Atası bilmir. Atasının xəbəri yoxdur. İstintaqda sübut olunub, yüzlərindən o da işkəncə görənlər, şahidlər var. Sənan Məşayev döyüb, adam ölüb. Və ki, sənin xəbərin olmaya bilər. Söhbə nədən gedir? Mən istəyirəm, qanunu hamı bilsin, dostlar, diqqətən qulaq asın. Cinayət məcəlləsinin 40-cı maddəsini bir daha hamıya elan edirəm. Sağa bak ki, sən diqqətlə qulaq as. Qanun yazır. Müəyyən edilmiş qaydada verilmiş və icrası şəxs üçün məcburi olan əmr və sərəncamı yerinə yetirərkən
həmin şəxs tərəfindən bu məcəllə ilə qorunan obyektlərə zərər vurulması cinayət sayılmır. Baxın, müəyyən edilmiş qaydada verilmiş. Yəni, hərbi xidmət keçmə haqqının əsasnamədə göstərilən qaydada əmir verilirsə və o əmirin də icrası konkret misal üçün Sənan Maşev üçün məcburidirsə, o əmrin icrası zamanı nə baş verilirsin, o adam məsuliyyət daşımır. Belə zərərə görə qanunsuz əmir və sərəncam vermiş şəxs cinayət məsuliyyəti daşıyır. Misal üçün, komandir deyir ki, topçuya koordinat filan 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 atəş. Topçu da baxır, koordinatı düzür, atış bu tərtərə vurur. Topçu məsuliyyət daşımır. Əmri verən var ha, koordinatı verən. O da cinayətkar. Adam topçu əmri izlə etməlidir. Əmri də qanunda uyğun qaydada verilir. Belə hadisə baş verirsə, əmri verən cinayət məsuliyyət daşıyır. Topçu yox. Deyək ki, sənana komandiri əmr eləyir ki, götür silahı qurbanı güllələ. Sənan başa düşür ki, bu qanunsuz əmirdir. Bunu elə bilməz bu. Bu adam güllələmə gəlməyib bura. Və yaxud da deyir ki, sahibi döv, işgəncə ver ona. Sənan mahşəyə başa düşür və bilir qanunu, xidmətə gəlir bu adam. Adam əgər hərbi xidmət keçmək əsasnaməni bilmirsə, qayda qanuna bilmirsə, o xidmət elə bilməz orada. Adam bilir ki, yox, deyir, yox, qardaşım, xahiş eləyirəm, mən bunu elə bilmərəm. Amma o əmir onun üçün məcburidirsə və qanunda nəzərdə tutulmuş qaydaya yazılı ya şifa verilirsə, onu izr eləmək nəticəsindən asılı olmayaraq heç bir məsuliyyət yaratmır. İki, bilə-bilə qanunsuz əmri və sərəncamı yerinə yetirməklə qəsdən cinayət törətmiş şəxs ümumi əsaslarla cinayət məsuliyyətinə cəlb olunur. Bu 42-ci maddə Sənan Maşev və bütün işgəncə verənlərə aiddir. Sağabə ki, diqqətən qulaq asın, bilin. Bəli. Bilə-bilə qanunsuz əmri və ya sərəncamı yerinə yetirməklə qəsdən cinayət törətmək. Bu nə deməkdir? Bu deməkdir ki, siz deyirsiniz, qrup komandiri deyirsiniz, nə bilin, hərbi istakama kimdir, bilmirəm. Deyir ki, silahı götür, gəl, gedirik işgəncə vermək, adamı döyməyə. Sənan başa düşür ki, bu qanunsuz əmirdir, bunu eləməməlidir. Eləyirsə, adam döyürsə, döyməyə görə məsuliyyət daşıyır. İşgəncə verirsə, işgəncəyə görə məsuliyyət daşıyır. Adam öldürürsə, öldürməyə görə məsuliyyət daşıyır. Burada bir halda, istəyirəm, hamı bunu bilsin əzəmətənlər. İşgəncə görənlər, həbs olunanların valideynləri özə bilsinlər. Bir halda biz şəxsən mən daxil olmaqla, valideynlə başqaları zərər çəkmişlər, sizin uşaqlara müdafiə eləyərik. Hətta demişəm, mən sahib bəyən danışmışam, bilməm deyibsə deməyib. Məhkəmədə biz sizin övladlara şərti iş verilməsi xahişi ilə də rəsmi ərzlərlə bir halda müraciət eləyərik ki, onlar sübut eləsinlər ki, doğrudan da onlar bu əmri könüllü izr eləməyiblər. Məcbur bunu eləyiblər. Bunu izr eləməsəydilər, nə olacaqdı onlara? Bu olsun. Yoxsa əgər sənin oğlun, sənin Maşiyev, ona verilən bu qanunsuz əmrləri sevinəsə, röpbarıb bunu eləyibdirsə, başa düşmədim, sənin Maşiyev nə günəşdə ola bilər ki? 14 nəfər hələ biz müəyyənləşdirmişik ki, insan ölüb. 14, 50-yə qədər öldürülən var. Onların da valideynlər sənin kimi atadır, onların anası var sənin yoldaşın kimi, sənin Maşiyev anası kimi. Qardaşım, özünüzü qoyun zərər çəkmişlərin yerinə. Sizin əgər niyyətiniz varsa ki, övladınızı xilas edəsiniz, övladınızı kim bu cinayətə bulaşdırıb, hansı metodla bulaşdırıb, siz ifşa eləməlisiniz, mən yox, mən bilmirəm ki. Siz də deyirsiniz ki, oğlunuzda deməyib, onu görəsən danışmaq mənası yoxdur. Yəni, Sahib bəy, Sahib bəy... Mən icazə verin, sualımı bitirim, Qurban bəy, burada aydınlaşacaq. Deməli, Səxavət bəy, baxın. Bəli. Siz özünüz də yaxşı bilirsiniz ki, hər şeyi atırıq qırağa. Baxın, hərbi sənin hansı korpusa bağlıdır? Birinci korpusa. Hikmət Həsənovun korpusuna. Bəli. Sizin oğlunuz, siz gedib oğlunuzla soruşsanız ki, sən o işgəncə prosesində orada Hikmət Həsənovu görürdün, deyəcək, hə, görürdüm. Yox, deyə bilməz ki, Hikmət Həsənov oradaydı. Siz də bilirsiniz ki, Hikmət Həsənov orada olub.
Siz de bilirsiniz ki her bir prokurorluk orada olur. Yok, haş edem. Hele boynuna koymak istiyor hava kişinin. Mesela tüm diyeyim. Ben gelmek istediğim nokta var. Bunu sual eleme lazım. Yok, ben orada olmamışam ki ben görem. Ben aynı şey diyeyim. Eğer hele olsa, siz, sizde o qənaiyyət yaranmaz ki, şimdi burada benim oğlumun üstüne gel, bilirsiniz ki oğlunuz işkence vermekten imtina elinde veya kimsə su verdiğine göre de işkenceye məruz kalıbdır. Onda siz normalde kime hedeflenmelisiniz? Birbaşa hikmət Həsənova hedeflenmeli değilsiniz. Deməməlisiniz ki, sən korpus komandarı, sən özün de oradasan. Valla benim evladım sən korpusunda hərbi xidmət keçir. Onu sən niyə xaxın balasını öldürməyə məcbur edirsən? İmtina eləyəndə ona işkəncə verdirirsən. Sizin hədəfiniz həmən o generallar, o əmri verənlər olmasa bu səmimiyyətdən uzaq olacaq. Sahib bəy, xahişəm, yox, elə olmaz. Siz yönəldirsiniz, bu yönəltmək olmaz. İcazə verin bir dəqiqə, xahiş edirəm. Tamam, siz hüquqi proses aparın, mən sizə azı qiymətlə verdim. Səxavət bəy, 2017-ci ildən bu uşağın tutulandan sonra, bugünə qədər hərbi prokurorluqdan və müdafiə nazirliyindən kimlərlə görüşmüsünüz? Baş prokurorluqda görüşmüş, qayrı heç kəsinlə. 2017-ci ildə deyirəm, uşağınız həbs olunandan bugünə qədər hərbi prokurorluqda, və müdafiə nazirliyində kimlə görüşmüsünüz? Deyirəm ki, baş prokurorluqla görüşmüşük, heç kəsə, qalan heç kimlə. Baş prokurorluqda kimlə görüşmüsünüz? Nə vaxt? Baş prokurorluqda mavinləri ilə görüşmüşəm, özü ilə görüşmüşəm. Adların deyilir, baş prokuror Zakir Qaralov deyilsiniz, Kamran deyilsiniz. Kamran Əliyev ilə. Siz deyirsiniz ki, oğlunuz həbs olunandan sonra 2017-ci ildən hərbi prokurorluqdan və müdafiə nazirindən heç kəsini görüşməmişsiniz rəhbərlikdə. Xeyr. Əla. İkincisi, siz dediniz ki, oğlunuza göstəriş verib kimsə. Adın yenə demişsiniz, adı. Kim göstəriş verib ki? Dedim de, mən dedim ki, orada generallar da ola bilər, kim ola bilər? Mən hətta orasını dedim ki, bu Hikmət Həsənov ya Xanlar Vəliyev gizirə mənim fikrimcə, ha bəlkə də deyibdir, əmir verə bilməz ona görə ki, bunların arasında məsafə var. Bu qrup komandirine deyir, qrup komandiri də buna deyir. Qrup komandirində dedim de kimdir? Yaxala ki, adı soyadı deyirəm, qrup komandiri kimdir, adı soyadı? Dedim de ona Ruslan Mikhailov. Bunun grup komandiridir. Onun da orada da o grupa rehberliği gelen rehber Fuat Akundov'du. Ne de onun familiyası ne bileyim o içeride tutulub. Siz ne danıştınız? Başa düşmedim. Sizin oğlunuzun hüquqa ne aidiyatı var? O Fuat ağayı tutulan değilsiniz de. Bəli. Siz o uzun vəzifesi ne olub orduda? Orduda gizir olub. Ne var ne olur? Heç ne. O gizirin vəzifesi olur. Döyükçü. Gizirin başa düşmədim. Komandiri hüquşuna sorur. Komandir olmayıb. Orada o iştirak edən qrupa komandiriyi o eləyib. Ay qardaşım, mən şeydən demirəm. Meşkədən soruşmuram. Deyirəm, oğlunuzun vəzifəsi nə olub orduda? Oğlumun vəzifəsi deyirəm, gizir olub da. Bu rütbəsi gizirdi, döyüşçüdür, kəşfiyyatçıdır. Onun nə vəzifəsi var? Deyəsən, başa düşməz mənə siz. Hansı hər pisədə xidmət eləyibdir? 057 nömrəli. 057-də Sənanın komandiri kim olub? Komandiri hərbi hissə komandiri. Ay qardaş, başqa nə komandir olur? Oradan anlamadım. Hərbi hissə komandiri Həsənov nədə oluna da, nə bilim Həsənov Məhərrəm. Məhərrəm, Həsənov Məhərrəm. Kimdir ki o? Tanesiz olun Məhərrəm Həsənov kimdir? Məhərrəm Həsənov bilirəm ki, Füzuldəndir. Hə, Füzul bu rayonlandır. Bir əhmətli kəndindəndir. Siz bilmirsiniz ki, o Hikmət Həsənovun əmsi oğludur? Əmsi oğlu deyil. Hə, nə idi? Öyle bir kətdəndilər. Bir kətdəndilər. Sənanın deməli birbaşa komandiri Məhərrəm Həsənov olub, elə mi? Bəli. Deyirsiniz, ona başqa da əmr veribdir ki, qrupa komandirlik, qrupa hərbi hissə komandiri başqadır, Qurban müəllim, qrupun komandiri, hansı ki o bunlara
Yığırlar bir yere deyirlər, sən bunlar üstə starşı getkinə bu işi görə, o qrupun komandirini deyirəm mən. Ben anlamadım ya sizi. Sizin oğlunuz dediniz ki gizir olubdu. Bəli. Bəli. Onun, bilmirəm, alay komandiridir, hərbistə komandiridir. Hərbistə komandiri, hərbistə komandiri Məhərrəm Əsəlovdu. Amma bunlara əmr veriblər ki, gedin bu adamları tutun, gətirin, nə bilim orada mühafizədə dur günah, bunların üstə starşı, o Fuad Ağayevdir, Ağayevdir, Fuad Ağayev, hansı tutulub içəridə dindi, o da. Mayor, Hüquqşünas. Sağım, əki, sən xidmət eləmişsən orduda. Bəli. Neçənci ildə? 76-cı ildə. 76-cı ildə, məndən eyni vaxtda qurtulmaq. Siz bilirsiniz də ordu nə deməkdir, vızbıq komandiri nədir, nə bilim, batalyon. Bəli, bəli. Hüquqşünas gəlib kənardan, sənin hərbistə komandiri, vızbıq komandirinin razılığı xəbər olmadan sənə əmr verə bilər? Ona, bəs, Qurban müəllim, mən deyirəm də, onu təyin eləyiblər orada komandir olsun da, bunları yığsın başına, geçsin orada mühafizəni təşkil eləsin. İndi ona əmri kim verir, mən nə bilim? Kimi təyin eləyiblər? O deyə o Fuad Ağayevi, mayoru, hüquqşünası. Heç belə bir təyin əsadı yoxdur. Sunlardan danışırsınız belə. Bunlardan bilirsiniz. Belə bir təyin əsadı yoxdur. Bunların üstə starşı olub, tamam. Ağabə kişi. Bəli. Hamı qulaqası dinləyirlər. Sizin danışdıqlarınız məntiqdən və qanundan o qədər uzaqdır ki, siz nə niyyətlə danışırsınız, özünüz və Allahınız bilir. 057-də sizin oğlunuz xidmət eləyir. Bəli. Fuad Ağayev də 057-də xidmət eləyib. Yox, korpusun hüquqşünası olub. Mən də sizə sual verirəm ki, korpusun hüquqşünası hüququ yoxdur axı gəlsin hərbistə komandirini xəbər olmadan, Məhərrəm Həsənovu, nə bilim, oğlun vızbot komandirini xəbər olmadan, sən olsun qoluna aparsın harasa. İxtiyarı yoxdur buna. Başa düşdüm də, mən demirəm ki, o öz başına gəlib. Yəqin ona da kimsə göstəriş verib gedib sana. Təyin ediblər ki, geçsən burada bu işi icra elə gilə. Bu 5 il müddətində siz bir dəhə də olsun övladınızla danışmadınız. Da ki, ay oğlum, bu hadisə necə olur baxı? Sən nə tutublar? Sən neynəmsən ki, sən? Danışmamışsın övladınızla. Danışmışıq, danışmışıq. Deyib biz aparıblar ora, mühafizəni təşkil edin, mühafizəni təşkil eləmişik. Tamam, deməyib, mən kimisə orada döydüm, vırdım, öldürdüm, astım, kəstim. Atasına da demişsin, sahib bəy, atasından da gizlədib hər şeyi. Sənin maşın qorxulu cinayətkədə onu bilərsiniz. Hətta atasından belə, valideynindən belə gizlədib dilədiyi cinayətləri. Sənin maşın orada oğlanları zorlayıb, cinsəl əqədə olub onlarla. Onları gedibdir, deməli, xidmət elədiyi posta, vurub boynundan Cabir qəhrəman olan bir yerdə. Aparı zorlayıblar, video çəkiblər. Və orada da güya onları erməni zorlayırmış kimi, sonradan şantaj eləməyə başlayıblar. Bütün bunların da hamısının Hikmət Həsənovun şəxsi xəbəri olubdu. Hikmət Həsənov bunları göstəriş verib əmr edibdi. Səxavət ki, xəbəri yoxdursa, atası xəbəri yoxdur, amma cinayət işi materiallarında artıq... Səxavət bəy, öz vicdanınız sizə nə deyir? Bu işi kim törədib sizcə? Bu nə işdir? Bu illər ərzində fikirləşmişsiniz heç? Valla zat, sahib məlim, mən bildiyimi, eşitdiyimi dedim. Vicdanım haqqındır, özüm haqqı, bax Allahım haqqı, mən nəyi bilirdim, siz onu dedim. Siz istəyirsiniz ki, bu cinayət açılsın, onu törədənlər cəzasını alın. Bir dəqiqə. Albəttə istəyirəm, istəmirəm ki. Alo, bir dəqiqə gözləyin, alo. Axıra çıxıq, bu nəfirdəsiniz? Mən məlum, mən məlum, qırıcı sizin ad gününüzü təbrik edirəm, Qurban məlum. Qurban məlum, deməli o sağabət kişi orada deyir ki, mənim oğlum adam öldürmüyor. İndi mənim səsimi verin, mən oradan deyim eşitsin. Buyurun, efirdəsiniz, eşitsin, buyurun. Deməli, onun oğlunla mən bir yerdə işləmişəm, onlar 7-də Qəhrəmanov Cabir Əliyev etsin. Deməli, Qurban müəllim, mən özüm 6 gün işgəncədə olmuşam, şəxsən 10 oğlu və dediyim adamlarla mənə işgəncə verir, mənə və digərlərlə. Deməli, orada öldürür mənim yanımda, mənim makamı Sönə Mehman öldürür. Hikmət Həsənovla Böyrə, Xanlar Vəliyev Şəfəyətin yanında. Ondan sonra Babət Səmidloğlu, Ağayev Fadoğlu.
Özür istəyirəm, orada işlətdirirdilər bir-birlərinin başlarına. Hamısına bu oğlu Maşayev sənin hamısını onlarla barabar eləyirdi. İndi bugünkü gündə Ağsaqqal deyir ki, elə bir şeylər olmuyor. O qaldı ki, o səmimi danışsın Ağsaqqal, o oğlunla dəfələrlə söhbət eləyir. Elə bir şey ola bilməz, onun oğlu 6 il içərdə cinayət eləyir. Bu deməsinlər ki, yani belə o oğlunla yani danış, mümkündür ki, o şey eləsin ki, mənim oğlum mailə şeyləri deməyir. Yani Səmimi danışdı, orada o ad çəkmək istəmir. Şəxsən Çinçinə, Hikmət Həsənovla, Babə Səmitli ilə, Ağaya Fuadla, Şəfəyətin xanların yanında mənə və digərlərinə orada işgəncə verirdilər onlar. O, mənim axım orada sonra mehmanı öldürdülər, Ağazad Elxanı öldürdülər. Ondan sonra Alkonu biletinə Qafar Usalıq öldürdülər. Dünkü gündə indi deyir ki, elə bir şeylər olmuyor. Atanın mədir, atanın qramı olmaz, ata deyir ki, oğlu mənə deməyib. Yəni, oğlu peşəkar cinayətkardır. Atada da gizlədi. Neyin nəfə? Atanın nə günahı var yazıq? Atanın xəbəri yoxdur ki. Ata bilmir. Ata uşağını mələk kimi tanıyır. Qurban mələk. Mən bir daha bir şey deyim. Mümkündür ki, o 6 ildə oğlunla səmimi söhbət eləməz. Yox, niyə? Elə valideyn var ki. Mən bildiyimi, eşitdiyimi dedim. Mən buradan nəyisə gizlətməklə nə əld edirəm ki, gizlədəm. Mən bildiyimi dedim. Adam öldürür. Ondan sonra üzr istəyirəm bir-birinin başına şərtdirirdilər orada. Putulkaya yerdirdilər. Taxta yerdirdilər. Kafroşlar yerdirdilər. Hərbi qulluqçu əgər onun Azərbaycan qanı axırdısa yaxşı əmrə tabi idisə işgəncə verərdi da. Kişi kimi verərdi. Və yaxşı onun qanında Azərbaycan qanı var idisə onları o kişiyə yaraşma hərəkətlərini yeləyirdilər. Nəsə ata bilmir, səxavət ki, bilə bilmir. Bax, səxavət ki, görürsünüzmü? Təkcə bu deyil. Azər Fridon Mehrində Sənan Maşayevlə bağlı, digərləri ilə bağlı çoxlu sayda şahid ifadələri var. Hətta yaxşı bilirsiniz ki, prokurorluq da ona görə daha çox ikinci dəfə sizin uşaqlarınızın həbsinə qərar verdi ki, həm də bunlarla bağlı çoxlu sayda sübut olunmuş faktlar var. Amma siz Biz dediyək əvvəldən, mən də dedim sizlə görüşlərdə əvvəl, Qurban bəy də bugün dedi, o zaman hansısa formada güzəşlər tələb oluna bilər ki, o zaman ki siz ürəkdən, qəhddən istəyəsiz ki, bu cinayəti törədənlər açılsın. Siz ürəkdən istəyəsiz ki, məhz sizin oğlunuzu bu qeyri-qanunu əmri icra etməyə məcbur eləməyi sübut eləyəsiniz və onu bilirsiniz siz kimlərdir və siz o yolda, gedən yolda səmimi olaraq, necə ki Validə xanım, digərləri bütün varlığı ilə çalışır ki bu cinayətin üstü açılsın yetinmir sizin uşaqlarınızın həbsi ilə deyir, yox, əsas günahkarlar həbs olunsun, sizin də bilirsiniz o əsas günahkarları, siz də eyni həvəslə eyni cəsarətlə, eyni ürəklə bu işə qol qoymazsınız. Bu işdə artıq siz səmimi qəbul olunmayasınız. Mən bunu sizə altını sizə də digər o 5 valideynə də dəfələrlə altını cızaraq söylədim. Ona görə də siz bugün hansısa formada oğlunuza və yaxud digər zərər çəkənlərə bunlar əmir quludur, aşağı rütbəlidir deyərək haqq qazandıraraq ortadan çıxarmaq və ya onlar haqqında hansısa fərqli imic yaratmaq əvəzinə tam səmimi qoşulub ki, sənin özünü maraqlandırmır sənin oğlun 20 il hərbisini batıran sənin oğlun elə bil, qulluq elədiyi orduda sənin ordunda bu şəkildə cinayət şəbəkəsinin olması səni vətəndaş olaraq narahat eləmir sən də qoşulmalısan bu ictimai təhqiqata və bu ictimai təhqiqatda çalışmalısan ki o əsl cinayətkarlar tapılsın siz əsl cinayətkarları Mən görmədim, mənim oğlumun da günahı yoxdur deyə bəsit metodla aradan çıxarmaq təbii olaraq tamaşaçılarda aqresiya yaradacaq. Ona görə dediyim kimi, əvvəldən də sizə demişdim, siz tam səmimi olaraq oturmalısınız yan yana zərər çəkənlərlə və hədəflənməlisiniz cinayətkarlara. Məhbəy, bəy, üzr istəyirəm, səxavət kimi qınamaq lazım deyil, olmaz. Sadəcə xəbəri yoxdur da, uşağın işində xəbəri yoxdur, vəstələm. Yəni, oğul deməyib, ata yazıq deyil nəsə? Atan xəbəri yoxdur ki, oğul nə eləyibdir, nə iş görübdür,
Vay mənim, mən yenə deyirəm, mən nəyi bilirəmsə, tam səmimi dedim. Tam səmimi dedim. Bildim, öz canım haqqı, özüm ölüm, bax o Quran haqqı, tam səmimi mən bildiklərimi dedim. Yəni, mənim bildiklərim budur. Mən yalandan nə deyim elə bil? Mən yalandan durum deyim ki, mən falan kəsi görmüşəm orada, mən orada olmamışam, bir şey eləməmişəm. Mən də eşitdiyimi deyirəm də. Məhkəmələrdə deyilən sözləri eşitdim, orada eşitdiyimi deyirəm. Səxəvətçi, bir dəqiqə mənə qulaq asın. Bəli. Mən sizə yalan deyilsiniz demirəm, amma mən sizə açıq bir şey deyəcəyəm. Mən sizə çox sual vermədim. Bir dənə sual verdim. Aldığım cavabda gördüm ki, siz səmimi insan deyilsiniz. Azərbaycanda bu dəqiqə bizə 6000 insan dinləyir tə YouTube-da. Əsən vətənlər, siz doğrudan mı inanırsınız ki, hansısa valideynin uşağı həbs olunur, o valideyn onun uşağını həbs edən prokurorla gedib görüşmür, şikayət eləmir, gedib hakimlə görüşmür, otur evində deyəşir, o uşaq bilə eləsinlər. Azərbaycanda yo, mən demədim ki, görüşmüşəm, görüşmüşəm də deyirəm, görüşür, prokurorla görüşmüşük. Yo, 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 mən sizə sual verdim, siz dediniz ki, 2017-ci ildən bugünə qədər mən bir dənə Kamran Əli ilə görüşmüşəm, bu indi iki dəfə həbs olunanda. Sizin uşağınız 2017-nin dedi, avqustda həbs olunubdur. Siz hiç maraqlanmadınız ki, ay bala, sən nə həbs elədilər? Sən neyinə həbs elədilər? Həbs edilən prokuror, o vaxtı şöhrət olub, kim olub? Gedib demədin ki, ay kişi, mənim uşağım neyinə tutunursun bunu? Gedib bəs o oğluva asaqqallıq eləyən, böyüklük eləyən Şəfaət İmranovdan, nə bilim, Xanlar Vəlidən soruşmadın ki, ay, mənim oğlumu neyinə tutunursunuz? Mənim uşağım sizin əmrinizi dirilib də, bəs sizə kömək eləyibdir. Niyə tutursunuz? Gedib o hərbi hissə komandiri, bilmirəm, qrup komandiri dedin, nə deyirsən, ondan gedib soruşmadın ki, ay, bora, mənim oğlumu sən apayıb qoşmuşsan bu işə, mənim uşağım nə günahı var, niyə tuturlar? Mən sizə inanmıram, Səxavə kişi. Əgər doğrudan da düz deyil, siz görüşməmişsiniz kəsindən, bu deməkdir ki, siz ata kimi beləsə beləyirsiniz ki, adamın uşaq da tutsa, tutsunlar, cəhənnəmə tutsunlar. Məni görür ki, şikayət eləməliyəm, nə eləməliyəm. Mən sizi belə bara düşdüm. Amma Azərbaycanda mən belə bir sizin kimi valideyn görməmişəm, tanımıram. Hesab edirəm ki, siz də yalan danışırsınız, səmimi deyilsiniz. Niyə özünüz bilərsiniz? Bu məsələdən bizim söhbətimiz, vaxtımız getməsi mənasızdır. Mən niyəçin olaraq buradan bildirirəm? Nə deyim, Sahib bəy? Deməli, söhbət nədən gedir? Sahib bəy bəyək burada bir neçə dəfə vurğuladı, əsən vətənlər. Hamımızın göz qabağında bu söhbət baş verir. Maşev Sənanın atası başa düşmədi onu, anlamadı o şeyləri. Əgər bir adam doğrudan belə hesab edirsə ki, onun övladı bu cinayətə zoran bulaşdırılıb, o, onu bulaşdıranları axtarmalıdır. Onları iddiam eləməlidir. Bu necə Səxavə kişi onları müdafiə eləməyə çalışır. Onu hamı da görür, bilir. Bu da o deməkdir ki, Sənan Maşev qəstlə və bilə-bilə nə zorla olub, nə burada bir nəfər yazmışdı bayaqlar zərər çəkmişlərdən ki, onlar o işkənzəni həz verə-verə ala-ala verirdilər. İşkəncə verən, əgər zor altında olubdursa Sənan Maşev kimi, atasını iddələdiyi kimi, gərək onu elə-elə ki, ən azı işkəncə görən hiss elə ki, bu işkəncə verən bunu könülsüz eləyir. Misal üçün, Sərdar Cəlaloğlunu Sahib bəy, o 2003-cü hadisəni tutmuşlar ha. Sərdar bəyə işkəncə veriblər. Sərdar bəy özü mənə danışıb. Deməli, oturdurlar tabretkaya, ayağın, iki ayağın bağlayırlar tabretkanın ayağına. Sonra italib yıxırlar əsən vətənlər. Sərdar Cəlaloğlunun ayağının altına iki nəfər dubinka ilə başlayıb vurmağa. Deyir ki, biri elə vururdu ki, axı bütün sinirlər dabanında gedib birləşir. Ağrı deyib beynimi deşirdi. Biri isə, deyir, sən var, yoxur, söhürdü. Qaldırdı, amma deyək, vurudum ki, gətirib dubinkanı yavaş qoyur ayağıma. Sağ ayağımı deyək, o vururdu, sağ ayağım şişmədi. Sol ayağımı söymədən vuran adam ki, var da, o anamı ağladırdı. Könülsüz, yadızda qalsın, işkəncə verən sağdakidir. Söyür, qışqıra-qışqıra, amma vurur. Hiss edir ki, mən vurmaq istəmirəm, mənim məcbur eləm binamı soğuraşlar var orada, üzr istəyirəm ifadəyə görə. Burada Maşiyev, başqaları ləzzət alırmışlar, kef çəkirmişlər, zor duymuşlar, başlarına sidə gedirmiş, ləzzət, sevini gülə-gülə. Bu
bu şeyleri könülden edilmişler. Sahaba ki haberi yok sadece olarak. Ama Kurban Bey burada da hansısa formada demek olar ki laf tutakçı. Sənan Maşayev ve diğer işkence verenler elə biliblər ki yani komandirleri, generalitet onları aldadıb ki bunlar haindir. Ama yenə də bir dəqiqə mən gəlirəm. Onu hələ bilib eləməyiblər. Aydın deyim mən. İcazə verin sahib bəy. Mən işi bilirəm ona görə. Siz bilmirsiniz işin materiallarını. Sənan Maşayev əvvəlcədən Hikmət Həsənovun hazırladığı cinayetkar qrupun üzvü olub əvvəlcədən bilibdi ki hansı cinayet edirlər və bir dənə cinayet eləməyibdi ki adam dəfələrlə cinayet edib. Gedirmiş Cabir Qəhrəmanovla bir yerdə postları gəzirmiş, yoxlayırmış. Kim zəifdir, kim arıqdır, kim gözəldir, kim çirkindir, kimin daydayı var, kimin puru var. Ağıllı başlı. Bu maddə sübutlar var eminlərlə. Sadəcə onların Sağava kişinin xəbəri yoxdur. Ya da xəbəri var. Sağava kişinin xəbəri olsun ki, onun oğlu çox cinayət eləməyə məcbur edilmiş və ya könüllü etmiş. Hər halda könüllü etmiş deyə ata kimi yaxına buraxmaz istəməz. Amma onun yekun sığınacaq yeri nə olmalıdır? O cür qeyri-qanuni işlərə onun oğlunu hərbidə məcbur eləyiblər. Onda onun bir nömrəli işi nə olmalıdır? Onu bu qeyri-qanuni işlərə məcbur eləyənləri ifşa eləmək. Səxavət kişidə və digər zərər çəkənlərə də qulaq asırlar. Burada müraciət edirəm. Kim, nə zaman, buradakı bugünkü müzakirədən də nəticə çıxardıb, sonraki rəyləri də oxuyub müzakirəni. O nəticəyə gələcək fəki, səmimi olaraq istintaqın maştabının genişlənməsinə, əsil cinayətkarların tapılmasına maraqlı olmalıdır. Həm təkcə öz oğlu üçün yox, oğlunu azadda çıxartmaq üçün yox, ordumuzun, ölkəmizin, dövlət sistemimizin sağlamlaşması üçün. Bax, o ruhu nə zaman özündə hiss eləyəcək bir mənalı. Mən burada müxtəlif ifadə ilə Hikmət Həsənovu qoruyum, başqasını qoruyum, Xanlar Vəliyevi qoruyum, ordu rəhbərliyini qoruyum, dövlət hakimiyyəti ilə özümü pis eləməyim, ehtiyatlı danışım, görək uşağımı necə oradan çıxara bilirəm. Bu niyyətin elə belə işartısı hiss olunan kimi bunu bu camiyə də qəbul eləməyəcək, bu ictimai təhqiqat da qəbul eləməyəcək, bizim cəmiyyətin əsas hissəsi də qəbul eləməyəcək. Yalnız mən sizdən görüşlərdə də, siz məndən əvvəl Vaqif Abdullayevlə görüşmüşsünüz, Valide xanımla görüşmüşsünüz, digər zərər çəkənlərlə görüşmüşsünüz və mən də sizə demişəm ki, altını cızara, nə zamana kimi indiki zərər çəkənlər, Azər Freedom Efirindəki ictimai kampaniya hansı ruhla əsl cinayətkarların tapılması yolunda fəaliyyət göstərir, o ruhla fəaliyyət göstərmək istəsəz, Azər Freedom Efiri də bu ictimai təhqiqatda sizin üzrünüzə açıqdır və sizinlə birlikdə çiyin-çiyinə bunu bacağını aparmaq lazımdır. Xahiş edirəm. Xah, bəli, səsimi efirin Qurban bəy. Eşli, buyurun, efirdəsiniz. Əvvəlcə salamlayıram bütün Azər Freedom ailəsini bizi dinləyən hər kəsi. Qurban bəy, əsəbiyyəm bəy, ola bilər ki, xahiş edirəm. Sahib bəy öz adından danışsın. Onlar heç vaxt mənlə görüşmüşlər. Onların heç vaxt mən salamı da almamışam. Salamım da olmayıb, ola da bilməz. O insan ora çıxıbdı yerlərinə mesaj verməyə. Hikmət Həsənova Xanlar Vəliyevə mesaj verir ki, danışaram ha. Bunlar hər şeyi çox gözəl bilir. Bilməyik nədir? Vurubdur nədir? Bunlar əvvəlcə birinci 2006-cı ildə noyabr ayında Meyləcanda olan işgəncələr bunlar verirdi. İkincisində qalan yerdə. Hikmət Həsənovun bunlar yanından ayına durmuyurdu. Deyibdilər sevə-sevə bu işgəncəni verirdi. Ayıbdır, sahib kəlməyədən ayıbdır, Allah haqqı ayıbdır. Bizi çatırtmaq üçün gətirmişsən onu ora. Ayıbdır, bu adam nə danışır, nəyə çıxartmışsınız ora adamı? O azımasız qatil ora, mənim oğlumu şəxsən onu öldürdü. Nəyə çıxartmışsınız onu ora? Mən sizə dedim mi ki, sən bir itiraf nə deməkdir? Mən əvvəl dedim, axı, düzdür, Vaqiflə görüşüblər. Amma onların heç biri, yenə burdan təkrar-təkrar deyirəm, çox-çox xahiş edirəm. Sahib kəlmi danışanda mənlə, mən heç bir səfərliyində qədər yol verməmişəm, heç bir yalan bir ifadə işlətməmişəm, onlarla heç biri mənlə görüşmüş, görüşə də bilməz. Görüşəm bizə də nə? Gəldi o gün məhkəmədə bilmədim kim olduğunu. Əli İversinin qardaşı Valdana bura gir, baxdım tanımadım. Dedim, mən doğum nəzərdə tuturam zaten. Dedim, Əli İversini. Mən elə orada da dedim. Dedim ki, ay uşaqlar tanıyın. Vətən xainin, xalq düşməninin qardaşıdır bu. Əgər bunu qəbul eləmək, elə səmimi etirafa çıxırsa çıxsın. O çıxıb, o adam ora çıxıbdır. Xanlar Vəliyevlərə
Hikmət Həsən onlara mesaj verməyə ki, ha, oğlumu qorun, 120-ci, 274-cü maddə olmasın. Ölsən də belə onlara uyumak. Ya öləcəm, ya 120-ci, 274-cü maddə qoyulacaq. Bu çıxıb orada nəyə çıxan reklam elətdirirsiniz yalandan? Oğlu xidmət edirdi. Bizim oğlanlarımız nə iş görüşdü? Validə xanım. Sən ki, qatiliyinə məşğul olmuşdu, cəllatlıqla məşğul olmuşdu. Validə xanım. Xalqa düşməkliyinə məşğul olmuşdu. Validə xanım, bir dəqiqə qulaq asın mənim. Adam çıxdı efirə, sübut elədi ki, oğlu qəstlə və bilə-bilə heç bir qanunsuz əmrdən icra eləməyib, tam əksinə cinayətkar təşkilatın üzvü olubdu, əvvəlcədən bilə-bilə də bu cinayəti törədibdi. Qəstlə də adam öldürüblər, gec-tez. Ola bilsin ki, indiki istintaq Kamran Əliyevlə, Xanlar Vəliyevin hesabına indiki gün-gün maddələr verib, bir 10 il, 15 il əvvəl veriblər ki, eləyəcəyik, sonra tez buraxacaq əvvəlki kimi. Amma nə bu hakimi dəbədidir, nə Xanlar Vəliyev, nə Kamran Əliyev. Sağ əvvəl ki, biləsiniz, necə ki, siz səmimi deyilsiniz, siz oğlunuz, siz yox, siz xəbəriniz yoxdur. Sizin övladınız keçdiniz, ömürlü həbs olunacaq, bunu mən sizə söz verirəm. Sizin övladınız adam öldürüb, qəstlə və bilə-bilə. Və sizin bugünkü çıxışınız sübut elədi ki, sizin övladınız qətiyyən əmir zad idrə eləməyib, güya məcburi qaydada. Onu heç bura məcbur eləməyib, tam əksinə, hətta o döyülüb oraların salınması da zərəsəl müştərinin yanına. O da bir əməliyyatın növü olubdur. Salıbla ki, onu da işləncə verirlər, nəsə informasiya əldə eləmək istəyibdir. Bunu da biz bilirik. Validə xanım, buyurun. Qurban bəy, o oyunun qurulmasında onlar iştirak edir. Onlar 3 ay ondan qabaq, neş görəcəklərini belə işgəncədən 3 ay qabaq. Maşiyev sənən olmaq şəhəti, Əli Yelçindir, Miçalov Ruslandır, Fahad Ağayevdir, bunlar Hikmət Həsənovdur, hərbi prokurorluq içi qarşıdır. Bunlar əvvəlcədən planı 3 ay ondan qabaq bütün planı hazırlayıblar ki, kimi boynu qanına vıracaq seçirlər, ən yazı, ən yazması olmayan, oxuması olmayan, yetim uşaq Turan İbrahimdir, boynu qanlanacaq, qarşıdır ki, Qəhəmanov, Cabirən, Maşiyev sənən, aparıb, dediğiniz için başına ona sıfatı vurur. Öz şeyden beri. Bu oyunları bunlar çıkıvarsız diye. Ben dedim ki, efirden dedim ki, tam səmimi etiraf ehliyyəsi olsanız, hiç size hendeverini herremeyin. Yok, bunların etiraf fikirleri yoktu. Ben gördüm. Ben başa düştüm her şeyi. Qatın yığını. Bunu xalq da yığdı. Canacın oğlunu qulluq eləmiyik, elə mi? Oğlunu çıxartmak istiyorsan, Kur'an'ı dibin görersen sen onu. O xalq düşməli. O bir gün azadlıkta yaşayabilməz. Bir gün o cəmiyyətə bəşər əleyhinə olmuş işgəncələr verdi. Öz hərbisi yoldaşını zorlayıbdı o alçaq. Siz ona sizə dedim axı, Qurban bəy, dedim bu mümkündür. Çıxası olası olsa, Vakifin əlinə çıxacaq. Mən sahib kərimə inanmırdım. Bax, bax, nəticəsi də bu. Sahib kərimə... Olmadı ki bu. Sahib kərimə neyədi? Ağır kərimi dedi ki, tam o adamı çıxartmaz, səmimi, onunla tam hər şey, ətraf danışmalar ki, səmimi itiraf edəsiniz. Ora çıxın mənim oğlum, 20 xidmət edir, ifna qarim neyini. Valda xanım, siz mənim çıxışıma qulaq asırsınız ümumiyyətlə, yoxsa əvvəldən aqressiyyə köklənmişsiniz? Siz bir mənə çıxış eləyirəm, ona diqqətlə qulaq asın, çox xahiş eləyirəm. Bildi də gəl, eşidin məni, Qaxarov Sarı 22 il xüsusuz xidmət eləmiş ki, Qaxarovsa 22 il xüsusuz xidmət paltarını gəzmək imkanını yedi. Birinci tərbikçiydi. Qaxarovsa nə libası ağzını cüzdan attı sənin oğlun pəncərədən. Sən səmimi etiraf eləməyincə ki, məcbur, heç bir məcburiyyət olmayıb. Əvvəldə boyunçudur. Nə Hikmət Həsən onunla Şəfat İvan onunla heç bir tərbi yoxdur. Bu qatillər heç bir fərqi yoxdur. 120-ci maddə olaraq qoyulmayacaq. 1374-cü maddə olaraq qoyulmayacaq. Axırıncı bu cürəsi olsaq bu yolda öləcək. Onu biləsən. Eləməsəm, get Hikmət Həsənovu qoru. Get Şəfat İmranovu qoru. Xanlar Vəliyevi qoru. Bilmirəm, komandiri kim olur, bilmirəm. Nə nağıl danışırsan orada sən? Sağ ol, Qurban bəy, bunlar adam rəhsə tutmağa çıxartmışsınız bunu ora. Necə? Deyirəm, bunu ora çıxartmışsınız, görəmizi çıxart dadasınız burada. Bu adam ora nəyə çıxıbdır, reklam olunmağa? Yo, çıxıb ən azı... Yaxın, yo, indi çıxdı, əvvəldən başqa şey demişdilər. Aydın oldu ki, Sənan Maşiyev şuurlu şəkildə bu cinayətdə iştirak eləyib adam öldürmədə. Atasının bugün danışıqları onu sübut elədi. Bəli, Qurban bəy, əvvəldən 3 ay ondan qabaq bu oyun içində olub, bunlar. Bu oyunu birlikdə qurub, Hikmət Həsənovla, Şəfat İmranovla, Xanna Vəli ilə. Aydındır. Zakir Həsənov olsun, ofisi olsun, birbirisi olsun. Ata, bunu 6000-dən çox adam bu dəqiqə YouTube-da bizi izləyir. Əslən vətənlər, siz atanın danışığını nə başa düşdünüz? Siz nə anladınız? Doğrudan mı ata səmimidir və övladını xilas eləməyə çalışır? Yoxsa kimləri qorumaq
niyetiyle burada danışır. Valide xanım da demişti, onlara mesaj verir ki, baxın, mənim uşağımı kömək edin, ha, yoxsa danışarım. Bundan sonra Sahib Əkin danışmağının heç bir mənası yok Sahib Bey. Qurban Bey, mən Valide xanım ad çekti, ona göre de məsələyə münasibət bildirmək istəyirəm. Valide xanımla müzakirə, mübahisə getmir. Yox, ayrı şey deyirəm, de icazə verin. Mən bütün məsələlərdə, bütün siyasi həyatımda, bütün sahədə çalışmışam, səmimi olan el olub. Mən məhkəmədə yaxınlaşıblar mənə. Ondan əvvəl Vaqif bəylə görüşüblər. Mən sadəcə həmən Valide xanıma da yaxınlaşıblar deməklə, görüşüblər deməklə xüsusi görüş olduğunu vurğulamaq niyyətim yoxdur. Özü də bir deyir ki, ona da yaxınlaşıblar. O cümlədən icazə verib fikrimi çatdırım. O cümlədən də mənə yaxınlaşıblar. Müşfiq bəy, buyurun. Mən icazə verim, mən fikrimi yekunlaşdırım və müzakirəmi yekunlaşdıraq. Valide xanımla mübahisə vaxt edirəm. Mən Valide xanımla danışmıram indi. Səxavət bəyə sözümü deyirəm və yekunlaşdırıram. Səxavət bəyə sözünü dedi, utardıq da. Sağ ol, Səxavət bəyə, sağ olun, biz dairə qefirdən. Mən icazə verin, sözümü yekunlaşdırım, Qurban bəy. Bu belə anlaşılır ki, səhərdə biri durub deyəcək ki, Sahib Kərimli qəsdən çıxartmışdı bunu. O qədər zombi var, beyni olmayan var. Deyəcək ki, Sahib Kərimli qəsdən çıxartmışdı ki, kiməsə kömək eləsin. Mənə məhkəmədə, sonuncu məhkəmədə yaxınlaşıblar. Mənim də şərtlərim olub olaraq. Demişəm, sizlə də müzakirə eləmişik bunu. Paşa bəylə də müzakirə eləmişik. Mən demişəm ki, qardaş, bu işlərdə siz nə zaman gəlib səmimi bu generalların ifşasına kömək eləyəcəksiniz? Onunla bağlı bütün bildiklərinizi deyəcəksiniz, efirə çıxıb. Tək Sənan Maşevin atasına yox, digər zərər çəkən üzr istəyirəm, işkəncə verənlərin valideynlərinə də demişəm. Və bugün də buradan da deyirəm, nə zaman səmimi olacaqsınız? Nə zaman bir mənalı gəlib? Özünüz də bilirsiniz ki, o korpusda bir cinayət olubsa bu maşdabda, o korpusun komandiri cinayətkar olmaya bilər, Hikmət Həsənov. Və ya bu qədər qeyri-qanuni məhkəmə hökmləri olub, 19 nəfər azadlığa çıxdı. Deməli, bu hərbi prokurorluq böyük cinayət eləyib də, bugün oğlunuzu çıxartdı, sizə maraqlı deyil, Səxavət bəy, ki bu ordu sağlamlaşsın, bu hərbi prokurorluq sağlamlaşsın, hüquq mühafizə sistemi sağlamlaşsın. Və sizə bu maraqlı deyilsə, siz səmimi olmaq istəmirsinizsə, təbii siz bir, bu komandayla bir yerdə ola bilməzsiniz. Nə zaman bundan sonra zərər çəkənlərdə, daha doğrusu işkəncə verənlərin valideynlərindən, həbs olunanların valideynlərindən, kim istəyir efirə çıxsın, bu efirin standartı budur. Siz səmimi olacaqsınızsa, çıxacaqsınız. Və kimsə də mənim bu sağlam niyyətimdən sui-istifadə eləməsin, heç bir ictimai statusuna da arxayın olmasın. Mən doğru bildiklərimi elədiyim üçün alnım açıq. Təşəkkürlər. Oldu. Səxavət bəy, sağ olun. Bir də əhəmiyyətlidir. Müşfiq bəy, buyurun, söz sizdə. Qurban bəy, mən canlı efirə qoşula bilərəm, qoşuluram, görsətmirsiniz məni. Harada qoşulursan, qoşulsa mən səni görərəm də, qardaşım. Qoşuluram indi, bir dənə zəhmət olun. Famila xanım, xoş gördü qızım. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir. Qurban bəy, bayaqdan baxırıq verilişə, qulaq açırıq və yəni qoşulmamaq mümkün deyildir. Bayaqdan burada ürəyimiz partlayır anamla. Şəxsən o insanın oğlu Elxanın ölümündə birbaşa iştirak edən ikinci şəxs olub. Qəhrəmanov Cabir və Maşiyev Sənan. Bu iki şəxs şəxsən Elxanı öldürübdülər. Əgər xəbər yoxsa deyim nələr eləyibdilər. Elxan orada ağır vəziyyətdə Sarcalı hospitalına gedib, onun yanında iki nəfər şəxs gedib, Qəhrəmanov Cabir və Maşiyev Sənan. Ağdam hospitalında Elxan bir balaca özünə gələndə, onlar Elxanın başına ağır zərbələr yetiriblər ki, bu insan o vaxtı ayılmasın. Yaxşı ki, müşriklə qoşuldu. Elxanın başına ağır zərbələr getiriblər, vəbşi orada ağır zərbələrdən sonra vəbşi Elxan ayrılmayıbdır. Elxanı ikinci mərtəbədən atan Maşiyev Sənan olub. Elxanın başına pis oyunlar atan onlar olub. Kişini çəkən onun oğlu olubdur. Elxanın qolunu sındıran onun oğlu olubdur. O hansı haqqından çıxıb indi danışır ki, mənim heç nə xəbərim yoxdur. Valide xanım çox dəqiq məlumat verdi ki, bu mesaj idi. Yəni ki, istəsəm açıb danışaram. Maşiyev Sənan qatı canidir, qatildir. Onun elədikləri, bax, bayaqdan baxırıq orada, məhkəmənin 2019-cu ildə olan
O saxta məhkəmənin qərarına yazılanları biz oxuyuruq, insanın başına hava gəlir. Dostlar, burada, burada yazılırlar ki, nahaq yerə səxavəti çıxartdım, mən çıxartmadım. Səxavət kişi özü çıxdı efirdən. Dedi də mən sözüm yoxdur, çıxdı getdi. Yəni, səxavət kişinin danışığından əzizən vətənlər, qiymət özümüz verin də ki, kim nə dərəcədə səmimidir, kim doğruları deyir. Sahib Kərimli 2-3 gündür bu işlə məşğuldur. Deməli, ona demişdilər ki, bir çıxıb, belə bu niyyətlə göyə çıxmışlar efirə ki, biz ifşə eləyəcəyik, bizim övladlarımızı kim bu cəlb edib, o cinəsi kim dörədib, əmri kim verib və s. Atası deyirsə ki, oğlum mənim həbs olunub iki dəfə, mən danışmamışam oğlumla, oğlum mənə şey deyib eləmi, mənim xəbərim yoxdur. Deyir, səmiyyət ortadadır, Qurana and içməyin də mənasıcıdır, boş şeydir, adam görsənsə nə Quran inanır, nə Allah tanıyır, heç bir şey. Yəni, dostlar, bir şey bilərsiniz. Bizim hamımızın övladları özümüz cinayət edə bilərik. Şeytan azdıra bilər. Tərbiyəli adam günahını, cinayətini başa düşüb dərk etdiyi yandan etiraf eləyəndir. Tövbə eləyəndir. Şəxsən mən Səxavətkin söhbətindən başa düşdüm ki, o oğlunun cinayətlərini haqq qazandırmağa çalışır və o cinayətkərlərin bir yerdədir. Şəxsən Səxavət kişi, Mumaş evində atası, məhz Hikmət Həsənov və Xanlar Əvəliyev müdafiə eləmək yolundadırlar. Ola elə bilirlər ki, Qobla ola müdafiə eləməklə oğluna da ata tapışır, ha. Atası da oğluna bir yerdədir ki, onları ələ vermək lazım deyil, onlar sənə kömək eləcəklər. Bundan da mən dediyim, özədə sədə deyirəm. 100 ildə geçsə, bu adamlar ömürlü həbs olunacaqlar, adam öldürdüklərinə görə, qəsdə və bilə-bilə 14 biz müəyyənləşdirmişik, 50-yə qədər adam öldürüb alacaqlar. 50-yə qədər. Azərbaycan hakimiyyəti bu gün daşmaq istəmir onların heç birini. Kamran Əliyev, Həsən Vətəlidir. Dili qarındadır, gözü qıpıqdır xanların qabağında. Ona görə haqqı demək istəmirlər. Burada mən Sahib bəy xoş niyyətlə bu işləri görür. Çalışırdı ki, güya bu adamları danışdırsın, bunlar göz danışacaqlar. Amma adam çıxdı efirə, gözünün qabağında gördünüz də nə baş verdi. Oğlum müdafiə eləməyə çalışır. Oğlum sadalayır. Oğlun göz cinayətlərinin xəbəri yoxdur. Halbuki məhz, sizlərə səmişdə özləri danışdı, daha yaxşı olar. Müşfiq, buyur. Mikrofon. Axşamınız xeyir, Qurban bəy. Bir daha ad gününüzü təbrik edirəm. İnşallah ki, gələn bu vaxtı Azərbaycanda keçirəsiniz. Sağ ol, ad gününə günümüz yoxdur, bala, buyur. Bilirəm, bilirəm, Qurban bəy. Bizim ən böyük bayramımız, ad günümüz elə həqiqətin bərqər olmaması gündür. Qurban bəy, bu Səxavət kişiyə bir dənə sual vermək istəyirdim ki, mən burası çıxdı. Sənin oğlun belə haqlı oğlan idisə, mən döyməmişsə, işkəncə verməmişsə, mən də niyə üzləşmədən qoyun qaçdı dövlət təhlükəsizlik xidmətində? Gəlmədi kişi yana üzrə. Çünki yoxdur onlarda o şey. Mənim gözümün qabağında, mənim yanımda rəhmətli Ağacadə İlxanı pəncərədən atıbdı o. Necə ola bilər ki, onun oğlu cinayət eləməyibdir. Mühafizəyə gələn adam adam öldürür. Mühafizəyə gələn adam mühafizəsini təşkil edir, növbəsini təhvil verir, çıxır gedir. Günlərlə, saatlərlə, həvəsdən orada qalıb, adam döyüb öldürmür. Səni döymüşdülər, işgəncə vermişdilər, əlinə silah keçmişdi, yenə mühafizədədin. Hikmət Həsənovu güllələyərdin, digərlərini güllələyərdin ki, Azərbaycan əskərlərinə niyə qanud durursan? Kişi də öldün, təpənə bir güllə vuraydın. Bu bir. Orada gün, axıra kimi də Maşiyev Sənan ən ağır işgəncələr verifdi. Cəyin mehmana qarşı, digərlərinə qarşı ən pis hərəkətləri elə Maşiyev Sənan başda olmaqla, Qəhrəman Cabir başda olmaqla eləyiblər. Hikmət Həsənov, Hikmət Həsənov niyə müdafiə edir ki o? Hikmət Həsənov bilmir ki, kimdir? Onları tapşırıq verən Hikmət, Fuad Ağayev kimdir ki, korpusun yurisi gələ, xüsusi təyinatlı tabora komanda verə. Fuad Ağayevə kim komanda verirdi? Niyə onu demir ki, Hikmət Həsənov komanda verirdi? Onun tapşırıqı ilə Fuad Ağayev o tapşırıqı yerinə yetirirdi. Niyə onları demirlər, qeyd eləmirlər, Qurban bəy? Müşfiq, izazə vermir. Çünki o kişi də qorxur, onu da qorxuzublar. Yox, qorxub eləmir. Diqqətlə mənə qulaq as, mən bu oyunun mahiyyətini sizə izah edəcəm. Deməli,
Hikmət Həsən. Qurban bəy, üzr istəyirəm, mən 40 dərəcə qızdırma ilə danışıram, mən çox qala bilmirəm, ona görə. Dincəl, dincəl, get, dincəl, sağ ol. Oldu, sağ ol. Təşəkkürlər. Dostlar, deməli, oyunun mahiyyətini istəyirəm, hamı bilsin. Hikmət Həsənov, Xanlar Vəli, belə bir plan zıblar ki, güya bu işkəncə görənlər qoşulurlar, güya ki, zərə çəkmişlərlə bir yerdə olurlar, valide xanımla. Və zərə çəkmişdə bunlar da müdafiə edirlər. Məqsəd bilirsiniz nədir? Ki, bunlar zərə çəkmişdə məhkəmədə ağır ittiham tələb eləməsinlər, şikayətlər eləməsinlər, güya müdafiə edirlər həbs olunanları. Ki, bundan istifadə edib, məhkəmələrin əliyindən bunlara yüngül cəza söz veriblər axı ki, yüngül cəza ilə güya indi bunlar elə fikirləşirlər ki, yüngül cəzanı zərə çəkmişlərimiz xahişi ilə veririk də sizə. Bu niyyətlə nəzər vətənlər güya bu adamları hazırlayıblar ki, bunlar çıxsınlar efirlərə, özlərini belə zərə çəkmiş kimi göstərsinlər. Məqsəd isə, hətta məndə olan məlumata görə, hikmət deyib ki, mənim də əleyhimə Rabbi danışın, əsas odur ki, zərə çəkmişdə sizdən şikayət eləməsinlər. Baxın, ha, bunların həyasızlığına baxın. Bu ata da çıxıb, o oğlunu müdafiə eləməyə əvəzinə hikməti müdafiə eləyir. Xanları müdafiə edirək ki, bu adamlar. Ata gözəl bilir ki, oğlu cinayətkardır. Oğlu atasına hər şey danışıbdır. Ata səmimi olmağı bacarmırlar. İnsana hələ ail mübə dərk eləmirlər ki, bu işdə güzəşt olmayacaq heç kəsə. Nə cinayət törədiblər, zanan çıxacaq, hamısı cavab verəcəklər. Hamilə qızım, başqa sözün var mı? Mikrofonu aç sonra. Mikrofonu aç. Qurban bəy, yadımdan çıxmamış deyim, 2017-ci ildə uşaqların cansız bədənini tərtərə gətirən şəxslər onları təhqir eləyə gətirmişdilər. Banisanın qabağında morqa daxil olmamış, kənd cəmatından da orada olanlar olubdu. 6 nəfər May ayının 9-u 6 nəfərin cəsədi gəlibdi tərtər morquna. 6 nəfərin. Orada onları gətirən polislər cəmaat yaxınlaşmaq istəyirmiş. Orada xəbər yayılıbdı da kimlər kimlərdi. Elxanı tanıyanlar, bilənlər hamısı onların yanına gedəndə qadınla kişili. Orada olan vəzifəli şəxs onların üstündə duran boyovoy bir insan olubdu, başlayıb onları söyməyə, təhqir eləməyə ki, yaxın durmayın, baxmayın bunlara, aparın bu şərəfsizləri, aparın bu alçaqları. Hətta onların ölüsünü belə təhqir eləyirdilər. Ölüsünü belə təhqir eləyirdilər onlar. Sağlıq olsun, cavab verəcəklər. Bu hadisələr baş verməmişdən qabaqda, yəni bildiyiniz kimi, bu şəhərin adı çəkilən şəxslər, Maşiyev Sənan, Qəhrəmanov Cabir, Əliyev Elçin, hansı bu alçaqlar gedib postları gəzirmişlər. Onları göndəriblər ki, ora gedin, gəzin, kimlə xoşunuz gəlmir, siyahını yazın, gətirin. Harada delavoy oğlanlar var, harada sözünü deyən oğlanlar var, siyahını yazın, gətirin. Birinci onları çağırın, gətirin bura. Müşfiq özü də bilir bunu. Düz ayrıldı. Elxanı da ora aparanda ən birinci deyiblər ki, sən idin bizi postdan qovan. Maşiyev Sənandan Qəhrəmanov Cabir. Sən idin bizi posta qoymayan. Elxan onların üstünə avtomat çəkmişdi, postları gəzəndə, əskərləri incitmək istəyəndə. Bu adamlar vətən xaini. Elxan kimi oğlanları, sözün deyən oğlan, güclü oğlan olduqlarına görə onları qurban elədilər bu torpağa. Bugünkü günü də sahib çıxmaq istəmirlər. Səbirli olun, qızım. Səbirli olun, hamı öz cəzasını alacaq. Oldu. Sağ olun. Mən çox istərdim ki, Rəvanə xanım, Xavər xanım, kimlərəsə ki, o vaxtı Baba Səmidi pul paylayıba, çıxsınlar indi efirə, bugünkü söhbətimizin ərzən vətənlər bir dənə xeyri oldu. Səxavət ki, bilmədi ki, mən sual nəyə verirəm. Bilsəydi, hətta deyərdi ki, pul biz vermişik, bəli. Və Səxavət ən azı bugün ərzən vətənlər Baba Səmidli ilə hikmət, hətta o ifşə elədi. Mən buradan müraciət edirəm Qasım Məmmədova. Qasım Məmmədov, xahiş edirəm, Səxavət kişini mütləq İbişovu dindirin. O vaxtı zərər çəkmişlərə pul verilməsi faktiyyilə bağlı
Babək Səmidli adamlara pul paylayıbdı. Zərər Səymişlərin adı ilə güya ki Zərər Səymişlər o pulu verirlər. 15'e 20 bin veriblər Rəvanə xanım o vaxt. 10-15 bin veriblər Xabər xanıma. Başqalarına pul paylayıblar. Zərər Səymişlərin adı ilə. Bu eşdi. Səxavət Ödüşük ayında puzadlardır. Mən pulumu da çox. O bilmirdi mən sualini verirəm. Deməli, Babək Səmidli, inkir minkirlə bugün əlləşən, dırnaqarası şəhəd adını qoyublar, ha. Onun gec-tez qəbri qazılıb çıxarılacaq ya qəbrindən. O adam layiq olduğu cəzasını almalıdır. Babək Səmidli, əslən vətənlər rüşvət veribdi. Zərər Səymişlərin pulu olmayıb ki, pul paylayırlar. Ona görə xahiş edirəm, ən azı bu günləri sağ olsun sahibkarımız ki, onun hesabına bu faktı biz təsdiqlədə bildik bu günləri. Gördünüz? Adam özü diliyle dedi ki, xeyre, biz pul verememişik. Deməli, rüşvət verir Babək Səmidli. Bu pul adan alıbdı. Zərər Səymişlərə bəziləri deyiblər. Hikmət Həsənov o pulu paylayırmış.